Hər vaxtınız xeyir, Futbol Ofisi TV izləyiciləri, hər birinizə salamlayıram. Mən Elçin Cəfərov. Həftəlik protokol verilişinin növbəti buraxılışını təqdim edirəm. Təbii ki, hər zaman olduğu kimi bu dəfə də daimi ekspertimiz, tanınmış FIFA agenti İlkin Əliyevlə bərabər Azərbaycan futbolunda, xüsusilə son bir həftə ərzində baş verən hadisələri dəyərləndirəcəyik. Təbii ki, Premier Liqamızda yeni mövsüm start götürdü. Artıq ilk tur oynanıldı. Bu qarşılaşmalar ətrafında da müəyyən dəyərləndirmələr edəcəyik. Təbii ki, müzakirələrimizə keçməmişdən öncə Futbol Ofisi TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənib paylaşmağı sizdən xahiş edirik. İlkin xoş gördük, nə var nə yox. Xoş gördüyəsin, mən də tamaşaçılar. Biraz uzun ara oldu, biraz görüşməyəli. İnşallah hər şey daha yaxşı olacaq. Salamatçılıqdır mı? Şükür. Səndə necədir vəziyyət? Belə, şükür Allaha, şükür bu günümüzə. Müəyyən çətinliklər var idi, onu aşırtmağa çalışırıq. Aşırdacağıq da, sağlıq olsun. Elə istəyirsən başlayaq Premier Liqada ilk turundan ümumiyyətlə maç dəyərləndirməyə. Təbii ki, cari mövsümün açılış qarşılaşması ilk turda Turan-Tovuz Qəbələ maçı oldu. Ümumiyyətlə bu maç ətrafında sənin diqqətini nə cəlb elədi? Turan-Tovuz klubu, klub prezidenti Ehtiram Quliyevin dediyi kimi hədəfimiz çempionluqdur tezisinə uyğunmu oynayır? Yəni ilk gözləntilərin nədir? Və Qəbələ təbii ki. Belə deyim, Məsin. Turan-Tovuz Qəbələ oyununda yəni ən sevindirici məqam. Mən onlara təşəkkür də düşür. Tovuz azarkeşlərdir. Bəli, azarkeşlər mükəmməl. Meydançanı doldurmuşlar, mükəmməl idilər. Yəni hər zaman kimi. Belə deyək, Tovuzun və Qəbələnin təzə transfer elədiyi oyunçular, məsələn, Avropadan gəliblər. Elə oyunçular var ki, Avropada da full stadionlar görürlər. Yəni ən azından onu özdətmədilər. Yəni Tovuz azarkeşlərinə baxımdan təşəkkür düşür. Böyük maraq var idi. Oyunun özünə gələndə açığı Tovuzun biraz üstünlüyü var idi, yəni Qəbələ baxımından, həm Real qol epizodlarında. Bir də Tovuz və indi qarşıdakı digər oyunda da komandaları müzakirə edəndə ikinci komanda adını çəkəcəm. Tovuz ən bəyəndiyim künclər zərbələr olsun, cərimə zərbələr olsun, standart vəziyyətlər deyə və standart vəziyyətlərə çox yaxşı hazırlaşmışdı. Yəni yaratdıqları standart vəziyyətlərin demək olar əksəriyyəti təhlükəli vəziyyət idi. Tovuzun adına ən çox sevindiyim məqamlardan biri də David Tavares idi. Çünki o keçən il gəlmişdi. Halbuki bilmirəm, yəni bura uyğunlaşa bilmirdi, nə edirdi. Yəni Zədəsi var idi mi? Bəli, 6 oyuna çıxmışdı cəmi. Amma bu mövsüm yəni artıq birinci oyunda belə debüt elədi və pis oynamadı. Keyfiyyəti bəlli olur, yəni keyfiyyəti bəlli. Yəni standart olaraq mən Amma məncə oyun şablonu nəsə bəzi oyunçulara keyfiyyətini, yəni komandaya verəcəkləri faydalı iş əmsalını belə artıra bilmir. Məncə oyun anlayışında müəyyən belə biraz çatışmazlıq var. Yəni çünki oyunçu qrupuna görə oyun anlayışı yoxdur. Belə deyim də bəzən olur ki, məşqçi əlində nə oyunçu olursa olsun, fərq etmir, öz oyun şablonunu yeritməyə çalışır. Amma əlindəki oyunçu qrupuna uyğun olaraq oyun planı, düsturu müəyyənləşdirəndə istər-istəməz nələrsə belə deyək də oyun olaraq qazana bilirsən. Sən necə düşünürsən ümumiyyətlə? Açığı Elçin çox gözəl vurğuladın. Yəni Qurban Berdiyev elə bir məşqçidir ki, əlindəki oyunçulara uyğun sistem düzəldir. Yəni əslində Qurban Berdiyevin bəlli bir sistemi var. Yəni aydın məsələ. Belə deyək də daha çox müdafiə yönümlü futbol oynadır, yəni əks hücumları oynadır. Yəni burada da belə deyək Qəbələ ilə oyunda da hesabı açdılar. Yəni öyrəşdiyimiz Qurban Berdiyevin yəni oynatdığı futbol əsas odur ki, hesabı qorudular. Yəni Qurban Berdiyevdə siz nə qədər vura bilərsinizsə vurun, biz nə qədər lazımdır vuracaq anlayışı yoxdur. Qurban Berdiyev üçün əsas yəni Turan-Tovuza fikir ver, hər mövsüm belə deyək də bir rus qapısı gəlir. Yəni Qurban Berdiyevin bəlkə də ən həssas belə deyək də yəni mövqe olaraq qapısı mövqeyidir. Yəni komanda qapısı komandanın yarısıdır sözünün məfhumu elə Qurban Berdiyevdə bəlli olur. Yəni belə deyim, Ehtiram müəllimin dediyi kimi mən ən azından bilirəm ki, Ehtiram müəllimin deməyindən əlavə Ehtiram müəllim onu çox istəyir ki, yəni Turan-Tovuz Azərbaycan çempionu olsun. Zaten olublar, niyə də olmasınlar. Turan-Tovuz Azərbaycan futbolunun köklü klublarından biridir. Bu mövsüm
açığı mənim üçün biraz fikirləşirəm. Bilirsən, Elçin, bax məsəl üçün birinci hissəyə deyəsən səhv eləmirəmsə, ya da ikinci hissəyə Steve Beusnard girdi oyuna. Bəzi transferlərdə mən məsəl üçün mənim fikrim, mənim subyektiv fikrim təbii ki, mən burada Əlbəttə. subyektiv olaraq danışıram. Mən oyuncunu araşdırdım. Steve Beusnard, səhvimdə adını ola bilər, səhv deyə bilərəm, normal olaraq, ən azından yazılış qaydası ilə deyirik. Oyunçunun 34 yaşı var. Məni orada ən çox maraqlandıran məqam nə oldu? Bu futbolçu 20-21-ci ildən Fransa 2-ci divizionda PAO-da oynayır. Və 5 il müddətində PAO Fransa 2-ci liqasından nə aşağı düşüb, nə də yuxarı qalxdı əsas liqaya, Liqa 1-a. Mən həmişə öz-özümə bir sual verirəm. Məsəl üçün Turan Tovuz bu gün 34 yaşda Steve alıbdı PAO-dan. Yəni bu futbolçunu mən belə fikirləşirəm ki, məsələn 34 yaşında hansısa bir möhtəşəm bir göstəricisi varsa, zaten Fransadan, elə Fransa 2-ci liqasından ən azından 34 yaşında yox, 31 yaşında PAO-dan onu çempionluğu oynayan hansısa bir komandanı almağı daha real görsənərdi. Çünki yəni deyirəm, skautinq eləyəndə Azərbaycandan, yəni gedib Fransa 2-ci diviziondan skautinq eləyib Steve almaq, Fransa 2-ci liqasında hansısa bir Orleanın, Lemanın, Şaturunun belə deyim də göz önündə olan Steve-i tez almağı daha məntiqlidir. Yəni 34 yaşında Ehtiram müəllim çempionluq istəyir və niyə də olmasınlar? Çünki Ehtiram müəllimin o klubun üzərində çox bir əziyyəti var. Allah da heç bir insan əziyyətini yerdə qoymur. Bu Steve gəldi. Bu mövsüm Azərbaycan çempionatı səviyyəsi yavaş-yavaş qalxır. Yəni legioner limiti ləğv olunandan sonra legionerlərin hesabına nəsə keyfiyyət var biraz. Keyfiyyət var, amma əfsuslar olsun bunu deyirəm. Çünki yerli futbolçularla bu qalxmalıdır. Amma bir tərəfdən də o keyfiyyəti deyirik. Bax Elçin, Azərbaycan çempionatının daxilində o keyfiyyət qalxdı. Amma əfsuslar olsun ki, mən Zirə Paydeyə, Neftçi Dinamo Minsk uduzdular. Yəni o legionerlər bizə nə üçün gəlirlər? Avropada kömək eləmək üçün. Yəni məsəl üçün Zirə Şamaxı oyununda o legioner fərq yaradır. Amma düz deyə indi biz Paydeni deyirik, Zirə Payde ilə bundan sonra 10 dəfə oynasın. Onda da bəlkə Zirə udacaq. Bir futbol idi, olmadı, bəxtəvər gətirmək. Amma əfsuslar olsun bunu deyirəm. Yəni o Steve baxımından mən demək istəyirəm ki, yəni gəldi, məsələn, bu mövsüm oynadı. Belə deyək, Ehtiram müəllimin dediyi kimi də, yəni komanda bu il çempion olmasa belə Avrokuboka düşdü. 35 yaşında bu Steve yenə də Tovuza kömək eləyə biləcəkmi? Yoxsa bir mövsümlüyümü gəlib? Yəni suallar budur. Bəli, suallar budur ki, yəni məsəl üçün mənim fikrimcə Steve'in yerinə hansısa bir Avropada ən azından free agent olaraq 25-30 yaş aralığında bir futbolçu, məsələn, qolu vuran Enrique'dir, onun da 32 yaşı var, amma adam Real Valladolid'də, İspaniya La Liqası. Mən görürsə onu niyə pisliyim ki? Yəni yenə deyirəm də heç kimin haqqına girmək olmaz. Möhtəşəm transfer, qolunu da vurdu. Yəni bu adam 32 yaşı ən azından Real Valladolid'dən gəlibsə, La Liga görmüş adam. Amma Steve söhbətinə qalan yenə deyirəm, mənə qaranlıq məqam nə qalır? Yenə əsas mən başa düşürəm. Orada nə Ehtiram müəllimi, nə Səməd müəllimin günahı yoxdur. Baş məşqçi Qurbanberdiyevdir. İstəyib kişilər də alıblar. Söhbət ondan gedir ki, həyatdır. Qurbanberdiyev bu mövsüm uğursuz olsa, Qəbələni utdular. Qəbələyə də qayıdacağıq. O deməkdir ki, Turanda hər şey əladır. Mövsümün ortasına Qurbanberdiyev istefaya göndərilirsə, özü ilə bərabər gətirdiyi Steve getməyəcək. Steve qalacaq Azərbaycan futbolunda. Yəni mən o baxımdan fikirləşirəm ki, məsələn, Qurbanberdiyev Rubin futbol klubunda Atıramda baş məşqçi olan dövründə 34-35 yaşında Fransa 2-dən oyuncu gətirə bildimi? Iniesta da 30 Yaponiyaya getmişdi. Bəli, təbii ki, məsələn, Real Betisdən, İtaliyadan, Sassuolodan, Atalantadan, yəni böyük beşli ölkə əsas liqasının 36-37 yaşlı oyuncu gətirmək olar. Məsələn, Valensiyada bir futbolçu var. Əlbəttə. Santi Kozarlo var idi, Real Oviedo ilə. Gəldi, ayağı yəni onu sınmışdı, yəni futbolla bir daha. Gəldi Real Oviedo-nu qaldırdı, belə deyək, La Liqaya. Məsələn, Turan Tovuz Steve'in yerinə məsələn Santi Kozarlo çağırırsan, deyirsən ağsaqqalsan. Həm sən yəni futbola görə gəlmirsən də bura. Həm gəlirsən Qurbanberdiyevə kömək edirsən. Həm də lazım olanda o Qara Qarayev misalı var idi. Neftçi 2-yə düşmüşdü. Bəli. Yəni orada elə Aslangildə bizə deyirdilər. Qara Qarayev möhtəşəm bir şəxsiyyət olduğunu bizə anlatırdılar ki, Qara Qarayev gəlir bizə, yəni Neftçi 2-yə düşüb, mən Neftçi 2-yə niyə düşməliyəm demirdi. Gəlirdi bizə qardaşlıq edirdi, böyük qardaşlıq. Yəni Santi Cazorla məsələsini gətirib, amma Steve onları eləyəcək səviyyədə deyil axı. Əlbəttə. Yəni 34 yaşı ola bilər, ağsaqqal ola bilər, amma Fransa 2-də və məsələn Fransa 2-də çempion olan komandanın yox. Hər mövsüm 10-cu, 11-ci yerini tutan komandadan bir futbolçunu gətirib Azərbaycan futboluna sözün yaxşı məsəl urzaq eləmək
Və yenə deyirəm də baş məşqçi işidir. Sabahsını uduza da bilər. Yəni sən sabah gedəndən sonra amma Stiv burada qalacaq. Və yaxud da ki, Stiv müqaviləsini pozmaq üçün ən azından yerdə qalan pulunu, indi bilmirəm orada Səməd müəllim əziyyət çəkəcək, oyundan danışacaq, deyəcək ki, qardaş 6 aylıq müqaviləm qalıb, bəlkə 2 ayını verək gedəsən. Yenə də pul çıxır da. Əlbəttə ümumi götürəndə. Yəni ümumi götürərək, yəni bu insanlar əziyyətlə pul qazanırlar, öz pullarını, yəni Turantovuz klubuna xərcləyirlər. Axı bu pul da yerdən toplanmır axı. Səncə hücumçu lazımdır? Turantovuza mütləq şəkildə hücumçu lazımdır. Müdafiə xətti yenə deyirəm də Qurbanberdiyevin sırf özünün bəyəndiyi Yəni stil var. dayaq yarı müdafiədə, yəni bir-birlərinə mövqe sığortalarında çox yaxşı. Yenə də amma mənim fikrimcə 8 nömrə lazımdır, lazımdır. yaradıcı. Qəbələ futbol. Yəni çünki top daha çox hücum fazasında yer almır. Yəni biz nə də topa sahib olma görsənsə də ilkin o qədər müdafiə ilə yarı müdafiə arasında məsafəni dar saxlayırlar ki, sən də deyirsən, o müdafiə olunmaya görədir. Təbii ki, hücuma qoşulmaq istəyəndə istər-istəməz hücum fazası ilə yarı müdafiə arasında o belə çatışmazlıq özünü göstərir. Çox geniş zona qalır, boş zona qalır. Ona görə say baxımından da çoxalmada problemlər olur. Yəni Qurbanberdiyevin ən böyük, yəni belə deyək də, oynatdığı futbol, yəni müdafiədən hücuma çıxmaq deyil də. Yəni müdafiədən məsələn Qurbanberdiyevin əsas futbolçunun yəni yerlə oynamaq qabiliyyəti o. Yəni yerlə müdafiədən pasla, ötürmələrlə çıxmaq üçün müdafiəsi yəni onun üçün üstünlük təşkil eləmir. Məsələn Kevin Medinanı Qarabağda, təbii ki, Qurbanberdiyev də Kevin Medina istəyir, başqa Kevin hər tərəfli futbolçu idi. Amma məsələn Qurban müəllim nəyə fikir verir? Müdafiəçinin sürətinə. Topla çıxmağına. Filip var da Damyanov. Yəni oynadı da birinci oyunu da. Məsələn amma Qurban müəllim o müdafiəsini əsas götürmür, çünki o sürət yoxdur. Amma Qurbanberdiyev belə deyə də mövqe futbolu oynatdığına görə, yəni hər bir müdafiəçinin, hər bir futbolçunun öz yeri var. Yəni məsələn o yerdən qırağa çıxmırlar. Belə deyə də sözün doğru. Yəni ona görə də o müdafiəçilər Qurbanberdiyevdə iş görürlər. Yəni Qurbanberdiyev üçün əsas müdafiəsinin təkə-tək mübarizələrdə, hava mübarizədə üstün olmaqdır. Onun üçün müdafiəçinin topu götürüb belə də müdafiədən tək başına irəli çıxmaq və yaxud da ki, uzun ötürmələrlə komandanı çıxartmaq üzmə böyük də bir anlam daşımır. Qəbələyə qalanda isə Qəbələ yəni belə deyək, oynadılar, hücumlar qurdular. Yəni hiss olunur ki, Qəbələ kifayət qədər transferləri var. Kifayət qədər transferləri var. Legionerləri bəyəndinmi? Bəyəndim. Ortada oynayan var idi. Yəni onu çox bəyəndim. Adı yadımdan çıxdı. Yeni transfer idi. Qaradərili. Meşak idi qaliba. Meşak wingerdir. Aha. Çox işləyirdi topla, çox qaçırdı. Yəni belə deyək. Sonra Breno Silva. Bəli. O da yaxşı idi. Yəni Meşak da pis futbolçu deyil. Meşak belə deyək, bizim radarımızın altından keçib. Aha. Bəli, yəni biz Meşakı Azərbaycanda İmişliyə, Şafaya, yəni digər klublara təklif eləmişdik. Qismət oldu, yəni Qəbələyə getdi. İndi Allah qorusun, yəni Meşak ən azından biz də baxırıq, izləyirik, çünki özümüzdə də var. Pis təsiri bağışlamadı. Yəni deyirəm, birinci oyunudur. Rossi özü, yəni ən azından Şamaxıda oynayıb yəni. Amma birinci oyun olduğuna görə yenə deyirəm, yəni burada nələrisə belə. Əslində burada bir top, belə bir oyun idi ki, bir top oyunun müqəddəratına həll ediləcəksə, onu da Tovuz vurdu. Amma Qəbələ yəni çempionata təbii ki, turlar getdikcə daha da belə deyək də artıracaq və Qəbələ çempionata qatan komandalardan biridir. Yəni mən çox istəyirəm ki, Qəbələ bu ilə Allah qoysa Avrokuboklara düşəcək, düşməyəcək bilmirəm. Ən azından Avrokuboklara düşməksə oynasınlar. Çünki Qəbələnin futbolçunun hər şeyi var. Biz gələk təbii ki, Neftçi Sumqayıt, indi Qarabağ sabahı da danışacağıq. O Avrokubok həftəsi də həm də eyni zamanda bu həftə klublarımıza uğurlar diləyirik. Neftçi səfərdə Sumqayıtdan üstün oldu. Maçdan sonra baş məşqçi Vernedub da dedi, əsas önəmli olan çempionata qələbə ilə başlamaq idi. 3 xal önəmlidir. Hər maç 3 xal gözü ilə baxacağıq. Yəni çempionluğu istəyiriksə, uğur qazanmaq istəyirsə, hər maçın öz hekayəsi var, hər maçın öz belə deyək əzmi var. Yəni ümumiyyətlə danışığından belə çıxdı. Neftçi məncə hücumda daha diri görsənirdi. Neftçi qələbə qazandı. Bütün Neftçi azarkeşlərini təbrik edirik. Yəni bu saat turnir cədvəlinə baxanda da bəlkə Neftçi azarkeşlər çempionatın bitməyini istəyirlər. Çünki birinci yerdədirlər. Uzun müddətdən sonra Neftçini birinci yerdə görürük. Bu sevindirici bir məqamdır. Yəni Neftçi Azərbaycan flaqmanında ən köklü klublardır. Əlbəttə. Yəni Neftçisiz Azərbaycan futbolunu təsəvvür etmək mümkün deyil. Mən həmişə demişəm, xahiş edən bir qırağa qırım. Azərbaycan futbolu Bakının, Xəzər Lənkəranın dağılmağını birtəhər, yəni dözə bildik. Amma Neftçi dağılsa bəlkə də Azərbaycan futbolu dağılar. Çünki Neftçinin oyunu hər tərəfli maraqlıdır. Həm azarkeş baxımından, həm
belə deyək də jurnalistlərdə maraqlı gəlir. Bəli, Çünki bəli. Neftçinin hər an hər şey, məsələn, Səbuh Abdullazadə söhbəti baş verir. Yəni Neftçinin oyunda hər Hər tur hər hadisə nəsə var. baş verir. Bəli. Səbuhin bu arada vəziyyəti nə yerdədir? Səbuhin Əməliyyat vəziyyəti, oldu. bəli, əməliyyat olundu. Yəni bilirsən Səbuhi də bizim futbolçudur. Bəli, bəli. Yəni çox heyfslənirik. Yəni, Məncə böyük bir nəticə çıxardar bu hadisədən. yəni Gənc belə deyək, oyunçudur. əslində bilirsən nəticə çıxartmağına 100% əminəm çıxardar. Amma biz istəyərdik ki, Səbuh heç bu yəni məsələnin içində olmasın. Oyunun içində baş verənlər yenə deyirəm, Meydanda qalır. meydanda qalır. Yəni o kənarda sən o Amma müdaxilə. kənar, yəni əslində bir tərəfdən mən başa düşürəm, insanın onu eləməyinə səbəb Sumqayıtı sevməyidir. Əlbəttə komandasını Oynadığı azlıqda buraxmağınadır, bəli, geyindiyi formaya əsəbləşir. dəyər bəli. verməkdir, amma Səbuhi o dəyəri mən çox istəyərdim ki, zədə yox, ikinci, üçüncü tur oynamayıb, dördüncü turdan yenə də o dəyəri verməyə davam etməyini istəyərdim. Əfsuslar olsun ki, 5-6 aylıq yəni zədəlidir. Səbuhi ilə bağlı bizim bilirsən, çox böyük planlarımız var idi. Hətta bu il qismət olmadı. O bəlkə də Sumqayıtdan gedəcəkdi. Yəni transfer var idi söhbətləri. Heç o Şuşada sınmayacaqdı Səbuhilərdə. Bəli, bəli. Neftçinin özünə də qalanda isə 3-1 qələbə qazandılar. Dubdan adına sevindim. Yəni Verin Dub dedi və Yeni transfer Macar. O da qəşəng. Yəni adam belə deyək də üçün Macaristanda zaten öz səviyyəsini ortaya qoymuşdu. Neftçinin ən böyük problemi nə oldu? Vernudum onu fikirləşməlidir mənim fikrim. Hücum fazasında hər şey yaxşıdır, amma 3-0-dan sonra bir növ Neftçinin hücum fazası paxıllıq gördüm mən. Bir-iki çox da Breno oldu. Məsələn, Tup da paxıl deyil. Tupdanın özünə də elə bir-iki dəfə, çünki Tup da yenə deyirəm də adam Yunanistan çempionatında 7 gol vurubsa, Slovakiya millisi. Breno yəqin istəyirdi ki, hat-trick eləsin. Mən orada Neftçi mən oyuna baxırdım, açıq deyim elə. Neftçi fanatlarına bir yerdə baxırdım. Bir dostumuz var, dedi ki, yəqin Breno 3-cü topu vurub topu özü ilə aparmaq istəyir. Mən də dedim ki, Azərbaycanda elə bir problem yox. O topu zaten aparmaq istəsəydi verəcəkdilər ona. Yəni 3-cü gol vurmağa ehtiyac yoxdur. Bəli, yəni yaxınlaşıb istəyir ki, o topu istəyirəm, verəcəkdilər ona. Amma hat-trick eləmək gözəldir. Amma sən görürsən ki, top da boşdadır. Sən top da yapıla bilərsənsə, orada paxıllıq eləmək sənin haqqın yoxdur. Çünki Vernudubun ən böyük üstünlüklərdən biri komanda fəlsəfəsidir. Yəni şəxsiyyət pərəst deyil o. Yəni bu gün Gravilon alınıb, məsələn, yenə də müdafiə mərkəzində Elvin Bədalov və Igor Ribeiro oynayırdılar. Rüfət Abbasov yaxşı təsir bağışladı. Yəni Azərbaycan sevinir. Bu da zədələndi də sən. Zədələndi. Varqasın özü, Varqas yəni ayrı bir mövzudur. Varqas keyfiyyəti. Breno özü də keyfiyyətli. Yenə deyirəm, Tupdan özünə qalandasa adam Slovakiya millisinə, səhv etmirəmsə Azərbaycan millisinə qarşı oyunda da yəni gol ötürməsi veribdi. İngiltərəyə qarşı oynayıb. Yəni Tup da Yunanistan çempionatında 7 gol vurmuş adam. O təcrübəli oyunçu. Yəni belə deyək də, bəzən elə bir futbolçular var ki, onları detallı skautinq eləməyə ehtiyac yoxdur. Vernudub məsələn Tupdanı mən yadıma gəlir Dinamo-da oynadım. Sağ winger olaraq oynadı. Sağa çəkdi, Sambunu saldı. Amma zaten elə bil ki, özü də başa düşdü. Tupdan artıq sola çəkdi. Solda daha Tupda da soldan çünki sağ ayaqdır. Xəyal Fərzulayev belə allatdı. Yəni sağı göstərib sol tərəfə, yaxın küncə vurdu topu, uzaq küncə vurmadı. Neftçi də belə deyək, müdafiə bazasını gücləndi. Çünki Sumqayıt üzr istəyirəm, bu saat çempionatda, bu saat hal-hazırda deyirəm, ən hazırlıqsız, yəni ən zəif komandadır. Birinci turun nəzərən deyirəm də. Onların o Neftçiyə vurduğu 10 nəfərlə vurdular da Neftçiyə o qolu. Və yaxud da ki 90 üstə gəl birinci dəqiqədə tək-təkdə çıxdılar. Onlar hamısı Sumqayıtın bazarlığı deyildi. Onlar hamısı Neftçinin müdafiə xəttində zəifliyi idi. Məsələn, Sumqayıtda bir futbolçu var, Cedric Badalov. Mən o futbolçunu Spartak Trnavaya getməmişdən qabaq Sumqayıt futbol klubuna təklif eləmişdim. Adamın Allah var. Adam biraz çox pul istədi. Elə oldu ki, Sumqayıt transferi alınmadı. Adam getdi Spartak Trnavaya. Spartak Trnavada səhv eləmirəmsə, cəmisi 5 dənə, 10 dənə oyuna çıxdı. Nə qol, nə asist. Mən özümdə dedim ki, şükürlər olsun ki, biz bu futbolçunu Sumqayıta gətirmədik. Bəli. Çünki yəni biz Əsado Pro-Bridge olaraq tam səmimi deyirəm ki, bilirəm sən də bizi azdan çoxdan tanıyırsan. Yəni biz futbolçunu tək transfer xəttinə gətirmirik. Biz futbolçunu gətirəndə həm də yaxşı mənada onun məsuliyyətini daşıyırıq. Yəni biz istəyirik ki, gətirdiyimiz futbolçu keyfiyyətli olsun. Çünki Azərbaycan futbolunun ən dəyərlisi azarkeşlərdir. Yəni azarkeş bu saat Azərbaycan futbolunu yaşadan azarkeşlərdir. Yəni bu gün Azərbaycan futboluna azarkeş gəlib öz vaxtını ayırır. Məsələn, Sumqayıt Neftçi oyunda 5 manat idi bilet. O 5 manatını verib oyuna, o gəlib keyfiyyətli legioner görməlidir. Yəni bu gün Sumqayıt azarkeşi gəlib Neftçinin oyunda 5 manat öz cibindən pul verirsə, Sumqayıt azarkeşin keyfiyyətli nə? Amma Cedric Badalov elə oldu ki, mən bir də baxdım ki, Spartak Trnavadan təzədən Sumqayıta getdi. Yəni niyə getdi? Niyə bu qayıtdı? adam futbolla bitirib axı artıq. Yəni bu gün Neftçiyə qarşı qaçdı, elədi. İnandırım
saat tamaşaçılardan da baxacaq, yanımda olan uşaqlara da deyirdim. Toksiyədir Badallı olanda mən uşaqlara dedim ki, rahat olun, heç nə olan deyil. Yəni ki, heç nə eləməyəcək. Hətta bir-iki episod olurdu ki, 2-2-yə tuturdular. Yəni qaçır adam ancaq. Və yaxud da ki, Sumqayıt mən birinci hissə bitdi, bir şeyə baxdım. Deməli meydança birinci hissədən sonra sulanır. Sol tərəfdə meydançalar da sulanır, amma sol tərəfdə ehtiyat meydanındayız. Orada futbol gedir. Yəni Əlbəttə. infrastruktur baxımından Sumqayıtın hər şeyi var. Yəni Sumqayıt futbol klubunun bu saat Sumqayıt Azərbaycanda bu saat səhv eləmirəmsə əhalisinə görə Bakıdan sonra ikinci yer. Səhv eləmirəm. Ola bilər yanıldıram Gəncə, Sumqayıt. amma yenə deyirəm, ən Bəli, azından bəli. yəni say etibarlı Bəli, önəmli şəhərdir. bəli, önəmli və önəmli şəhər. Çox gözəl vurğuladın. Önəmli Bəli. şəhər. Yəni Sumqayıt futbol klubu baxıram bu saat məsələn 21 səhv eləmirəmsə 21 yaşı var. Sol ayaqlı müdafiəçisi var idi. Yanıla bilərəm mövqeyinə, amma oyundan baxırdım. Yəni 21 yaşında müdafiəçi alıblar. Adam hiss eləyirsən ki, pres altında topu itirir. Pres altında Neftçi oyunçuları oyunçuya pres eləyəndə adam ötürməni hara verəcəyini bilmir. Bilmir. Yəni Məndən çıxsın, rəssam. məndən çıxsın da eləyə bilmir Elçin. O da yox. Yəni biri var topu uzaqlaşdırsın, məsələn auta, bir yerə. Yəni mən qoyuram da onu qıraşı allatsın və yaxud da ki, kimsə görsün, uzaq ötürmə versin. Yəni mən bildiyim qədər mətbuatdan oxuyurdum. Braziliya seriyada idi, hə, nə bilim, Braziliya seriyasından bir yax Tovuz söhbətinə qayıdıram. Zeydən. Bəli, Zeydən. bəli, yəni Zeydən, lap bilirsən, axırdan. baxıram, bax bir o söhbət deyirəm. Sumqayıt Neft oyunu ola bilər, mən qınamıram, stadion balaca idi deyə. Məsələn, Mehdi Hüseynzadənin stadionunda olsaydı, bəlkə də bilet 2 manat olardı. Bəli, bəli. Amma bu gün sən 5 manat, bilmirəm, bəlkə də pulsuz sonra buraxıblar, sağ olsunlar. Əgər eləyiblərsə çox sağ olsunlar. Çünki orada o əziyyəti çəkən polislərdir. Onlar da sağ olsunlar, hörmət eləyirlər. Mən gözümlə də görmüşəm onu. Əllərindən gəldiyi qədər kömək eləyirlər. Sən bu gün bileti 5 manat qoyursan. 5 manat. Futbolçunu, cəmaatı, yəni insanları stadiona çağırmaq istəyirsən. Özün gedirsən Braziliya seriyada deyilən. Mənə bir sənə satmır. Yenə deyirəm, bizim Azərbaycan futbolunun skautinqi, Azərbaycan futbolu mən belə fikirləşirəm amma. Biz bir Nordsjælland deyilik ki, məsələn 18 yaşlı Nordsjælland belə Braziliya seriyada deyilən almır. 18-17 yaşında Qanadan, Qambiyadan, Kotivardan, Senegaldan futbolçuları gətirir, yetişdirir və satır. Mən inanmıram ki, məsələn, Braziliya Serie D-sində 26, 27, 25 yaşında bir futbolçu var. Yəni 4-cü divizionda, düzdürmü? Yəni mən onların meydançalarına baxmışam. Bəli, elə oyunlar var ki, full stadion, əla. Elə bir yer var ki, az qala asfaltın üstündə oynayır. Topu vuranda top dənizə də düşür. Oradan bir futbolçu olur, yenə deyirəm. Braziliya A-dan C-yə qədər hardasa Elçin 50-60 klub var da, belə deyək də, aşağı yuxarı. Yəni ola bilməz ki, Braziliyanın içindən o Braziliya Serie D-də 25 yaşında bir futbolçunu o 3 dənə, 60 dənə klub görmür. Nəsə var da bunun qabında. Yəni bunu götürək, alaq. Azərbaycandan Sumqayıt futbol klubu oyunçusunu görür. Yəni hər mövsüm, Elçin, Azərbaycanda yəni dünya üzrə free agent olaraq bilirsən nə qədər oyunçu olur. Məsələn, free agentləri qoyuram qırağa. Məsələn, Macarıstan olsun, Balqaristan olsun, Rumıniya olsun, Avropa futbolu deyək də, Avropa. Çünki artıq fikir ver, bütün dünya Avropa futbolu oynayır. Yəni bu gün heç kim Braziliyanın yəni topu götürüb tək texnika ilə məsələn Pelenin vaxtında kimi futbolla dünya çempionu ola bilməzlər. Artıq Afrika futbolu belə, yəni sürət, yəni topu atım, qaçım söhbətləri eləmirlər. Müdafiə fazasından hücum fazasına toplu çıxış, mövqe, hər şeyə riayət edirlər ki, detallı. Çünki artıq Avropa, çünki səbəb Afrika millisində oynayan, Kürasa millisində fərqi yoxdur da indi oynayan futbolçu Avropadan gəlir deyə. Məsələn, Almeria'da oynayır, Segunda'da oynayır, Serie C-də oynayır. O Avropa futbolu artıq Afrika və yaxud da ki, Kürasa dedim, Cənubi Amerika dedim, məcburdur ki, onun gəldiyi futbolu oynatsın ona. Çünki adam 2 həftə, 3 həftə millidə oynayır. Bu özünün diktə elədiyi futbolunu göstərə bilməz. Əlbəttə. Və sən bu gün Braziliya Serie D-dən 25-26 yaşından futbolçunu gətirib Avropa futbolu oynada bilməzsən. Çünki bu adam Serie D-dədir. Zaten Serie D-dən o tərəfə artıq həvəskarlardır. Serie D də yarım həvəskardır. Yəni sən transfer xəttinə transfer eləyib, sabahsı gün azarkeşlərdən Mehdi Hüseynzadəni doldurmağı tələb eləyə bilməzsən. Bu saat Tovuz deyir, ehtiram mənim. Məsələn, Sumqayıt rəhbərliyi çıxıb deməli ki, biz çempionluğu oynayırıq. Olub olmayacaq qoyuram qırağa.
Amma Hədəf olmalıdır da. Bir bu gün azarkeşlərə də Serie D-dən nələrsə 5 dənə futbolçu gətirim, Serie C-dən 3 dənə futbolçu gətirim, oradan 2 dənə, burdan 1 dənə. Mənə nə lazımdır? 12 dənə komanda var. Ən azı 8-9-u tutacağam. Yanvarda yenə 4 dənə transferi göndərəcəm ki, zəif 3 dənəsini təzədən alacağam. Bununla komanda saxlamazlar. Yəni Sumqayıtın infrastrukturuna baxır adam. Yəni Sumqayıtın infrastrukturuna bir xəyanətdir bu. Məsəl üçün bu gün Şəfa bunu, Şəfa da onu da qaydacaq da. Şəfanı danışacağıq. Yəni Şəfanın hardasa haqqı var. Stadion yox, o yox, yavaş-yavaş. Amma sənin hər şeyin var axı. Sənin əvəzlər komandasını məşq eləmək üçün. Sumqayıt, bəli, dinən Nadir Orucov sevinirəm. Nadir Orucov gün futbolçu yetişib. Əlbəttə. İnsan gərək yaxşın, heç kimin haqqında dediyim bir adam girmək olmaz. Nadir Orucov ləzzət eləyir. Yəni ən azından Ayxan müəllim də baxır, ən azından bir short listə mənim Nadirin adına ən azından ala bilər. Və yaxud da ki, yaşı bəlkə də 21-dən də azdır, mən belə fikirləşirəm. O 21-ə ən azından 100% namizəd. Nadir Orucovu danışaq, Ayxanı danışaq. Yenə deyirəm, var futbolçular. O futbolçuların yanına, məsələn, o Braziliya Serie D-dən gələn 20 Nadirə nə öyrədəcək? Heç bir şey. Nadirə əvəzedicilərdən, Nadirin qabında olan, özündə olanlar zaten var. Bu uşağı puxtələşdirmək lazımdır. Bəli. O da ki, daha keyfiyyətli oyunçular, legionerlər. Yəni məsəl üçün də yenə deyirəm də Avropada bu qədər klub var. Nə qədər free və yaxud da ki, o aşağı liqaya düşən müqaviləli olan oyunçuları da klublar buraxmaq istəyir ki, maaş şərtləri var deyə. Yəni oradan bir futbolçu tapmayıb. Birdən-birə gedib Braziliya Serie D-dən, C-dən futbolçu alıb və demək ki, mən komanda yaratmışam. Mən həmişə demişəm də Azərbaycan futbolunda, bunu tam səmimiyyətimlə deyirəm, 12 komanda içində yəni ilk 11-liyə, yəni 12-yə düşməmək kimi, 12-yə düşmək üçün sən gərək özün komandanı məhv eləyəsən də, başa düşdün nə demək? Ona görə yəni, sözün yaxşı kimi gətirsən burada oynayacaq da. Bizim çempionatın səviyyəsi bir o qədər yüksək və futbolda da hamının iki ayağı var, yəni oynaya biləcəksən. Ona görə də yəni mən gətirim oradan komandaya futbolçuları 8-ci, 9-cu yer üçün oynayım. Amma Sumqayıta o yaraşmır axı. Çünki bilirsən niyəsə mən biraz uzun danışam sözü. Yo, buyurun. Bizim bir Sumqayıtımız var. Biz İngiltərə deyilik ki, məsələn Leicester düşəndə rahat olaq ki, buradan Millwall qalxacaq, Coventry City qalxacaq. Biz İspaniya deyilik ki, buradan məsələn Sporting Gijón düşəndə rahat olaq ki, buradan Deportivo qalxacaq. Bəli. Yəni bizim bir Sumqayıtımız var, bir Qəbərəmiz var. Onun qədrini bilməliyik. Bu qədər Sumqayıt. Neftçi ilə bağlı mən sosial mediada da mənə xüsusilə yazırlar ki, mən ötən mövsüm bir çıxışım vardı ki, gələn mövsüm Neftçi çempionluğu oynayacaq. 90 illik yubileydir və o fikrimin üzərində də qalıram. Yəni sona qədər də o fikrimi müdafiə eləyirəm. Neftçi bu mövsüm çempionluğu oynayacaq. Özünüz də görəcəksiniz əziz Neftçi azarkeşləri. Təbii ki, Avrokubokda uğursuzlar. Zaten mən daha çox 90 illiyə fokuslanmaq fonunda, daxili çempionata fokuslanmaq fonunda Avrokubokların o dərəcədə belə təbii ki, mərhələ adlasa daha yaxşı olardı. Amma o da bir təcrübə idi. Əsasən çatışmazlıqlar orada daha çox görsəndi, biruzə verdi özünü. Və Vernudub kimi bir mütəxəssisin olduğuna görə mən bu komandanın çox önəmli işlər görəcəyini düşünürəm. Vernudub ədalətlidir, formanı ədalətli dağıdır, həqiqətən. Və hətta mən sənə bir söz deyim, o maçda 3-0, 3-1 olmasaydı Sumqayıtla maçda, Sumqayıt bir qol vurmasaydı, mən deyərdim ki, əvəzedicidən hansı ki bu mövsüm əsas komandaya yüksələn bəzi oyuncular vardı. Aslan Şirinov da meydana girmə ehtimalı vardı. Çünki isinməyə göndərmişdi onu. Sən stadionda olmuşsan, yəni görmüsən. Yəni o da oynayacaqdı, bir təcrübə olacaqdı, debüt maçı olacaqdı. Və ona görə də Vernudub çox ədalətlidir. Həqiqətən Neftçi rəhbərliyində bugün klub rəhbərliyində də olan şəxslərin də xüsusilə mən Cenk Sümərin adını çəkmək istərdim. Yəni Cenk Sümər də çox ədalətli insandır və o da klubun həm meydandan kənar daha çox hansı ki marketinq sayəsində inkişaf etdirilməsi istiqamətində çox önəmli işlər görür. Həqiqətən həm komanda daxilində ab-havanı daha yüksək tutmaq üçün, yaxşı legionerlər transfer etmək üçün, Vernudubun istədiyi oyuncuları transfer etmək üçün həmin o scouting belə deyək qrupu və klub rəhbərliyi çox belə sıx qrafikdə işləyirlər. Odur ki, Neftçi azarkeşləri yenə ürəyinizi buz kimi saxlayın. Bu mövsüm o mövsümlərdən olmayacaq. Bunu tam əmin şəkildə burada söyləmək istəyirəm. Və Elçin icazənlə bir istislikdə məlumat verək. Evet. Elə mən də Neftçi Sumqayıtda Zaur müəllimi gördüm, Zaur Əzizovu. Bəli. Neftçi azarkeşdən buradan mən özüm də soruşdum. Mənə dedi ki, bir hücumçu axtarırıq. Yəni varsa görə bilərsən bir profil olaraq və winger.
Yəni Neftçi azarkeşlərinə buradan məlumat verək. Bəli, Yəni bəli. hücumçu və winger və mənim fikrimcə Allah qoysa onlar da alınsa Alınacaq və bir ehtimal. Verendumun yəni seçiminə inanırıq, güvənirik. Verendumun bəyəndiyi bir tiplər olsa, tipaj olaraq futbolçular Verendumun bəyəndiyi olsa, yəni Neftçi doğrudan da bu il Allah qoysa ən azından 90 illik yumru, yəni çox möhtəşəm bir şey ola bilər. Yəni bilmirəm çempion olacaqlar yoxsa, çünki Amma çempionluğu oynayacaqlar. 100%. Yəni bu Bəli. mövsüm, yəni yüksək hədəf uğrunda sona qədər gedəcəklər. Yəni sona qədər olacaq. Və bu da hər oyunda demək olar azarkeşlərin ən azından stadiona Stadion axışmalarına axışmalı səbəb olacaq. deməkdir. Möhtəşəm Bəli, bir bəli. mövsüm keçməyə şansımız var. Sabah, çempion Sabah Kəpəz üzərində qələbə qazandı. Bu maç ətrafında məncə nələrisə danışmaq əslində Kəpəz tərəfdən lazımdır. Sabah çox formadadır. Sabah Çempionlar Liqasında Azərbaycan futbolu adına tarix yazmağın bir addımlığındadır. Yəni bir İsrail təmsilçisi ilə oynayacaq. Playoff maçında keçmə ehtimalı da kifayət qədər yüksəkdir. Ümumiyyətlə bu maç ətrafında və Kəpəzdə Kəpəz azarkeşləri də çox yaxından maraqlanırlar ki, görəsən bizim taleyimiz, komandamızın taleyi necə olacaq. Bəli. Elçin belə deyim, ilk öncə Sabahdan niyə başlayırıq? Ev sahibi olublar. Bəli, Yəni bəli. Azərbaycan futbolunda hərdən mənfi məqamlar danışanda müsbət də danışmaq Bəli, lazımdır. Yəni, sözün yaxşı mənasında bir-birimizə çalışırıq, hörmət eləyək. Əlbəttə. Kəpəz azarkeşlərinə də, yəni hər nə qədər oyunu azlaşsalar da məncə anlayışla qəbul elədilər. Yəni Kəpəz rəhbərliyi razı oldu ki, Sabah oyunu öz meydanında. Bəli, bəli, bəli. Ona görə də hər ikisinə təşəkkür edirəm. Əlbəttə. Yəni bu bizə lazımdır. Yenə deyirəm, biz Azərbaycan futbolunda Çempionlar Liqasına 4 komanda göndərmirik. Bir Əlbəttə. komandamız gedir, o da sağ olsun. Düz bizə o həyəcanı Qarabağ yaşadıb, amma Sabahın ilk mövsümündə Çempionlar Liqasında birinci mərhələdən Tarix. dördüncü mərhələdən çıxmağa və mənim fikrimcə Məşrəf. ən azından Elçin verilişlərdə biz Sabahı danışmışıq bütün mərhələlərdə. Bəli, bəli. Dediklərimiz də çıxıb, Bəli, hamısı bəli. necə lazımdır demişik, amma mənim fikrimcə %80 hətta mən deyərdim, %90 Sabah Hapoeli keçəcək. Çünki Hapoel Sırvena Zvizdanı uda bilər. Sırvena Zvizdanı udmaqlarına qalib gəlməklərinə səbəb Sırvena Zvizdanın baş məşqçisinin zəif baş məşqçisi olması mənim fikrimcə. Bəli, bəli. Yəni komanda daxilində, yəni bir baş məşqçi ki, azarkeş onu fitə basır, azarkeş müqəddəs onlara toxunmaq olmaz. Bu da qayıdıb onları fitə basırsa, yəni ən azından özü Sırvena Zvizda azarkeşlər, Bəli, yəni bəli, o baş məşqçinin artıq baş İş məşqçi kimi, bitmişdir. bəli, baş məşqçi kimi xasiyyətinin zəif olduğu anlamına gəlir. Azarkeşə dəymək olmaz. Və Sabahın Hapoeli keçməyinə səbəb Hapoel yenə deyirəm mövqe futbolu oynadır. Oyununu müdafiədən qurur və mənim fikrimcə Dambrauskas artıq masa üzərində bilir nə edəcək və Dambrauskas artıq heyətdə formalaşdırıb mənim fikrimcə. Zaten Sabahda oyun və Sabah Hapoeli heç orada da mənim fikrimcə uduzmayacaq. Yəni rahat keçəcək. Mən belə fikirləşirəm. Yəni deyirəm yanıla da bilərəm, amma hamı kimi mən də yanılmaq istəmirəm. Mənim fikrimcə Sabah Kəpəzə qalanda isə bilirik Sabah ehtiyat belə deyək, oyunçular Bəli. meydan sabır, yenə də Sabahdır. Oyun Zaten anlayışı dəyişmək, oyun anlayışı sistem dəyişmək. dəyişmək. Bu çox önəmli detal. Azər müəllimi də başa düşmək lazımdır. Azər müəllim yenə deyirəm, Kəpəz rəhbərliyi kaş ki Azər müəllimi təyin elədiyi vaxtdan bir ay daha tez təyin edir. Sizin o təklif etdiyiniz oyunçu transfer edildi mi ora? Xeyr, transfer edilmədi. Hansı idi? Müdafiəsi idi. Zaten yoxlanışı göndərmişdik. Azər müəllim də sağ olsun futbolçu idi. Adı nə idi? İnanırsan futbolçu, Yadda. o qədər futbolçu olur Elçin. Yəni Desən Nigeriyalı idi. Makedoniya millisinin üzvü idi. Hə, Makedoniya Amma millisin, bəli. Nigeriyalı futbolçu. Yəni Nigeriyalı. belə deyək. Milliləşdirilmiş oyun. Milliləşdirilmiş demək, onun səhv eləmirəmsə Pasportu var da, Makedoniya pasportu. Makedoniyalı idi, Aha, əsasında aydın Nigeriyalı. məsələ, aydın məsələ. Belə Azər müəllim də sağ olsun oyuna necə lazımdır, yəni məşğul olmuşdu və sağollaşana belə demişdi ki, mənim səni göndərməyimə səbəb, yəni sənin zəif olmağın deyil, mənim mərkəz müdafiəyə əlavə legionerə verəcək büdcəm olmamağıdır. Buradan da Azər müəllimə təşəkkür edirəm futbolçunu, yəni hörmətlə qarşılayıb hörmətlə yola saldığına görə. Kəpəzin bu il əfsuslar olsun ki, ən böyük problem, ən sevindirici məqam Rojeri qapısının qayıtmağıdır. Zaten Kəpəz qayıtdı, doğrudan da çox Çox möhtəşəm yaxşı oynadı. seyvləri var. Kəpəz azarkeşləri ən azından qapı mövqeyindən rahat ola bilərlər. Müdafiənin mərkəzi Azər müəllimi bu il çox incidəcək. Mənim fikrimcə Azər müəllim də göndərmək istəyir. Çünki mərkəz müdafiəçilərinin Kəpəz büdcəsini daha aşan bir büdcələri var idi bu il. Həm Verdaşkan, həm Matabuladzenin, yəni məsələsində hücumçu əslində bütün klublar məsələn dünya praktikasında da Hücumçu daha mərkəz çox. müdafiəsi 200 min alırsa hücumçu 500 min. Bəli, bəli, bəli. Çünki hücumçu daha çətin bir Bəli, mövqedir. Müdafiə elədi ki, hər komandada 2 dənə var ondan. Ehtiyat oyunçular istiqamətinə gedəndə 3 dənə də var, 5 dənə var. Yəni hücum daha çox ön Hücum- planda olur da, bəli. aydın məsələ. Qol vurmalısan. Qalib gəlmək üçün və nə free etməlisən? hücum tapmaq da çətindir. Kəpəzi bu il Azər müəllim məsələn
topa sahib olmağı sevən məşqçidir. Bax, o problem yaradacaq mərkəz müdafiəçiləri. Onda gərək o Topla, atletik daha toplan çıxmağa bacaran bəli, olsun. amma Kəpəzdə o futbolçular yoxdur. Yoxdur, Yəni hə. topla müdafiədən hücumu qıracaq futbolçular Bəli. yoxdur. Azər müəllimi və Kəpəz Azərbaycan bu il mərkəz müdafiə sistemi çox pis incildəcək. Əfsuslar olsun bunu deyirəm. Və Kəpəz bax bir o şeyə qayıtdım. Bizim bir Sumqayıtımız var. Bizim bir Kəpəzimiz var. Yəni əslində mən bir dəfə baxmışam, Sunderland futbol klubu var, indi konfransa çıxdılar. Və Sunderland Netflixdən komanda Premyer Liqadan düşür Championship-ə. Təklif olundu ki, gəl sizin haqqınızda bir film çəkək, bir mövsümlük. Yəni siz Premyer Liqaya necə qayıdacaqsınız, hamı inanır. Filmi çəkə-çəkə mövsüm gedir. Yəni komanda fikirləşir ki, biz qalxacağıq Premyer Liqaya. Adamlar Championship-dən kilsələrdə göstərirlər. Netflix-də var, tamaşaçılar baxa bilərlər. Kilsələrdə göstərir. İnsanlar dua eləyir. Yəni adamlar futbolla yaşayırlar. Millət dua eləyir Sunderland üçün. Sunderland gəlir Championship-dən düşür Liqa 1-a. Yəni amma Sunderland 2 il orada qalır. Təzədən gəlir Championship-ə. Təzədən gəlir Premyer Liqaya. Son turda səhv ya Chelsea ya Manchester olur. İndi konferans liqasına oynayacaq. Nəyə gətirəm bu sözümü haşiyə çıxmağıma səbəb? Yəni İngiltərədə Sunderland düşəndə İngiltərə futbolu çökmür. Amma bizdə əfsuslar olsun ki, Kəpəz futbol klubudur. Azərbaycan futboluna böyük bir təsir edir. Stadionu var. Yəni ən yaralı yerimiz bu gün Naxçıvan və İmişli Qəbələdə oynayır. Doğrudan gülməlidir də. Yəni bunlar çoxdan düzəlməli idi Elçin. Yəni və dövlət bunun düzəlməyi üçün hər şey eləyib. Əlbəttə, yəni əlbəttə. bu %100 ya. Yəni biz görürük də, yəni Araz Naxçıvan təmsilçisi Qəbələdə oynayır. səhv eləmirəmsə, cənab prezidentin 2005-ci ildə futbolun inkişafı üçün 10 illik bir proqram Bəli, bəli, 2005. Ondan çox təəssüflər olsun ki, çox bərbad formada istifadə Bəli, etdilər. yəni əfsuslar olsun. Amma çox mükəmməl proqram idi. Bəli. O proqrama düzgün şəkildə icra edilsəydi o proqram, bu gün Azərbaycan futbolu daha yaxşı yerlərdə ola bilər. Mən həmişə demişəm, yəni cənab prezidentin imzaladığı o proqram var idi, belə deyək. Səhv eləmirəmsə, ondan sonra birinci dəfə 18 komandalıq çempionatımız oldu. Klublar gəldilər, elədilər və qızıl oyun oldu. Biz o çempionatı həmişə demişəm qorusaydı, bu saat bizim səviyyə İsveç, Norveç səviyyəsində idi. Əlbəttə. Əfsuslar olsun qoruya bilmədik. Yenə deyirəm, özümüzü məhv elədik. Yəni bizə Hər zamanki kimi. bəli. Kəpəz futbol klubunda problem yoxdur. Bax, Azər müəllimi çempionatın başlamağına çox az müddət gətirdi. Azər müəllim iş görən məşqçidir, iş görmək istəyir və sabahla oyunda onun qığılcığını gördük. Əfsuslar olsun ki, ikinci turda səhv eləmirəmsə, yenə də səsin rəqiblə görüşəcəklər. Bəli. Yəni qrafikdə pis oldu birdən-birə sabah və Azər müəllim iş görmək istəyir. Amma Azər müəllimi məsələn gəlib deyir, bax, gəlir büdcəyə baxır məsələn. Mərkəz müdafiəçilər, Baxın, ikinci turda sən danış. mərkəz müdafiəçiləri məsələn büdcəni aşıblar. Mənə məsələn 5000, 4000-lik büdcə qalıb, gəlin hücumçuda. Azər müəllimin də o vaxtı yoxdur ki, məsələn, getsin, zaten iyun ayında, may ayında artıq free olacaq bütün güclü hücumçular, 5000-lik, 6000-lik. Qarabağla oynayır. O da təxirə Təxirə gedir. gedir. Bəli. O da bir tərəfdən Yaxşı oldu. yaxşı oldu. Kəpəz ən azından Azər müəllimin vaxtı var, yenə də Bir komanda hazırlıq başlayır. matçı zadı Bəli. oynayıb, nəsə bir şeylər. Bəli. Yəni Azər müəllim bu saat gəlib komandaya, düzdürmü? Bəli. Azər müəllim gələnə qədər may-iyun ayında 4000, 5000, 6000-lik bütün futbolçular, hansılar ki yaxşıdırlar, zaten digər klublarda free olaraq onun komandaya zərbə edirlər. Azər müəllim bu saat, yəni mən bilirəm, Kəpəz klubu bu saat hücumçu axtarır, winger də axtarır. Yəni bir winger mövqeyinə. Müdafiəçini yalanmırlar, yenə deyirəm, müdafiəçi alıb o büdcəni doldurmaqla əsas qol vurmalıdır. Yəni topu buraxsan sən yenə də qol vurmalısan. Kəpəz bu saat o leveldə deyir ki, ancaq müdafiədə oturub hesabı qorusun. Yəni hər oyun bir top potensial olaraq buraxmaq gücündədir Kəpəz. Ona görə hücumçu lazımdır. Məsələn, Kəpəz rəhbərliyi yenə deyirəm, Qəbələ düşmüşdü də yadıma gəlir heç. Amma Qəbələyə düşmək sanki bir nemət oldu. Düşdülər yerli futbolçularla, bir-iki dənə Afrikadan futbolçu gətirdilər, elədilər bir komanda və indi o birinci diviziondan gələn bəzi uşaqların yenə də oynayırlar komandada. Amma Kəpəzdə məsələn o büdcədə yoxdur. Və Kəpəzin məsələn vaxtı olsaydı tez-tez sənədlər rəhbərliyi baxımından. Amma mən həmişə demişəm də, sən görürsən ki, sənin 4000-ə, 5000-ə futbolçu xatirinə futbolçu gətirəcəksən. Məsələn 2 il bu klubda oynamayıb, sən onu gətirirsən ki, day neyniyim, futbolçu tapamıram, qınamıram ha. Əlbəttə. Çünki indi vaxtı yoxdur Azər müəllimin getməyə. Əlbəttə. Sən bunu vaxtında tərpənirsən. Bax yenə deyirəm, gedirsən Afrikaya, Afrika ölkələrini gəzirsən. Orada 18 yaşında. Yəni sənə xilaskar gözü ilə baxan futbolçular var ki, məni burdan çıxart. Yəni sən onu gətir Kəpəzə. Məsələn, Kəpəz futbolçularına deyirən ki, 2 qrup qaçandan sonra dağılışırıq məşq qutar. Amma ona döndürən ki,
Sən amma əlavə olaraq 3 saatda qaçacaqsan. O ora qayıtmamaq üçün o 3 saatı qaçacaq. Ona dönüb denən ki, hücumçudur ya. Sən bu gün qapıda duracaqsan, ikinci sualı verməyəcək. Deyəcək əlcəklər hanı? Çünki ora Bəli, bəli. qayıtmaq istəmir. Bəli, bəli, O bəli. gəlib burada canını qoyacaq. Biz onu təşkil eləyirik. Təşkil də elədik. Amma faydalanan çox az oldu, olmadı demək olar. Biz deyirik ki, gəlin biz sizi aparaq. Baxın, gözünüzlə şəxs məsələsində Azər müəllimin vaxtı yoxdur, Etibar müəllim yazın. Etibar müəllimin vaxtı yoxdur, İlkin yazsın. Orada da İlkin var. Hamısını da buradan salamlayıram. Yəni bunu rəhbərlik eləməlidir. Deməlidir ki, bax məsələn, mart ayında, aprel ayında gəlin gedək, biz gələn mövsümə artıq indidən 2 dənə futbolçu gətirək. Hansına ki 800 min dollar versən. Yəni bizə də öhdəmizə buraxın ki o futbolçuları. Bax siz də bunların agentisiniz. Eləmişik də Rüfəti İsrailə göndərdik. Yenirəm Səbuhini bilirsiniz, Portuqaliya göndərmək şansımız var idi. Və hətta bir sırasım bu saat Səbuhinin özü ilə Polşa Nəsəkliqasında bir komanda maraqlanırdı. Hayır bizədən aldı. Yəni, Iğdırda da hətta göndərilmişdi. Bəli, bütün planlarımızı Kənan Qoçaq pozdu. istəmişdi. Allah şəfasını versin, əsas can sağlığıdır. Amma özü üçün də bütün planları pozdu, bizim üçün də. Ha. Yəni Bəli, bəli, çox təəssüflər olsun. Hətta üzr istəyirəm. Mən bu barədə söhbət eləmişdim Kənan Qoçaqla, hansı ki, yəni bizim komandamızda, yəni Azərbaycanlı futbolçunun çox istəyirlər ki, Azərbaycanlı futbolçu forma geysin Iğdırda, yəni bu istiqamətdə çalışmalar vardı və məndən hətta Səbuhini soruşmuşdu. Yəni çox heyf. Hətta istərdim onu belə deyək, xüsusi olsun deyə Kənan Qoçaqın səsini də yəni dinləndirə bilərəm. Bir dəqiqə əziz tamaşaçılar, burada da bir ekskluziv bir spontan bir şey eləyək. Məsələn, Elçin'im aleyküm selam. Olabilir. Ben biliyorum o oyuncuyu. Oyuncu biz baktık zaten. Kaptan. İyi bir oyuncu. Olabilir, bir gönder bakalım biz. Ona göre değerlendiririz. Görüşmek üzere. aha. Bax budur. yəni bu oradan bizim Polşam və burada bir dənə Təkliflər var idi. Yəni sən niyə Səbuhi özünü bu vəziyyətə saldın? Elçin, mən bir dənə söz deyim. Niyə? Bax Artıq niyə? saldı, mən heç vaxt niyə Keçmişdə qaldı. Bəli, keçmişdə qaldı. Olub artıq. Mən bir dənə onu bilirəm ki, Səbuhidə o var, o güc var. Yenidən Səbuhi qaydanda qalxacaq. bundan da güclü qaydacaq. İnşallah. Yəni Səbuhinin bu saat transfer marketi 1 milyon üstündədir. Yəni möhtəşəm bir nəticə. Səbuhini bu saat bəzəyən o transfer marketdir. Yəni çünki futbolçunun güzgüsüdür. Bir komanda yatanda görür 1 milyon, artıq bir wow baxır. Və Səbuhi əfsar olsun yenə o transfer market dəyəri düşər, amma Səbuhi mən inanıram ki, o güc var onda, o motivasiya var. Səbuhi Uğurlu olar inşallah. uğurlu olacaq. Və Bəli, Kəpəzlə bağlı. Bəli, elə bir Kəpəz- bağlayaq Kəpəz Bəli. mövzusunu vaxtımızla. Kəpəz bax etsin, mən yenə də deyirəm. Biz gətirəcəkdik. Məsələn, deyəcəkdik 1 il 2 il burada oynasın. Biz onu qismət olsa ya transfer haqqı ilə, ya da məsələn növbəti satışla Avropa klublarına paylayacaqdı. Məsələn deyirəm, o futbolçu sabahsı gün Türkiyə 2-ci liqasından, Polşanın əsas liqasından hansısa bir Fransa klubuna qismət olsa getməyə. Bəli. 3 milyon transferə. O 3 milyonun hardasa 300 mini Kəpəzə gələcəkdi kassasına. Biz futbol klublarımıza bunu aşağılamaq istəyirik. Yəni alt pillələrdə olanda. Bəli, Yəni bəli. bu gün o sabah eləyir o işi. Sabaha biz futbolu bəyənərlər sağ olsunlar, bəyənməzlər sağ olsunlar. O başqa məsələ. Nefsi müəyyən bir büdcəsi var, zaten eləyir. Qarabağ avtomobil müəllim bilirəm gedir. Nə olar ki, Qarabağla təklif eləyə bilərik. Yəni hamımız Azərbaycanlıyıq da sonuçta. Əlbəttə. Yəni biz eləməyəcəyik, kim eləyəcək? Yəni biz Kəpəzin timsalında, bax bu mövsüm Kəpəzə çox ağır keçəcək. Mən inanıram, çox istəyirəm. Yəni deyirəm, Kəpəz düşmək kimi bizim o lüksumuz yoxdur. Yəni bu gün Kəpəzin yanında Yeni stadion. Yəni Gəncəbasar yaranıb zaten. Yaranıb, bəli, Amma bəli. yenə də Onlar o da Kəpəz uğurlar deyil də. diləyir. Uğurlar Allah qoysa, amma bir Kəpəz, yəni Kəpəzin bəli. adı var da. Amma rəqabət olacaq. Rəqabət Allah qoysa olsun, bu bizim futbolumuza inkişafdır. Yəni bizim hələ ki bir Kəpəzimiz var. Yəni Kəpəzin düşməyinə imkan yaxşı məndə verməməli. Düşəcəyi nə edə bilərik? Futboldur, yəni Əlbəttə. öz səhvlərindən düşəcəklər, amma çox istəyirəm və inanıram ki, Azər müəllimə vaxt verilməlidir. Hətta 3-4 tur azarkeşlərdən buradan xahiş edirəm. Hətta nəticə olmasa belə mən bir agent olaraq bunu deyirəm ki, yəni səbirli olmaq niyə lazımdır? Çünki Azər müəllimə bu saat alınan oyunçuların bəzilərinə Azər müəllimin fəlsəfəsini yeritməyə vaxt lazımdır və bəzilərini formaya salmaq lazımdır. Kəpəz və səbir. Kəpəz və səbir əfsusda bəli. Tərs mütənasibdir. Əslində mən həmişə demişəm, mən Gəncə azarkeşlərini sevdiyim bir Yox, məqamdır. aydın məsələ. Gəncə O azarkeşləri azarkeşlər- futbolu bilir. Bilirəm. Bir Amma dəfə bir- səbirli olmurlar. Deyəsən bir dəfə deyəsən Kəpəz kimdən sonra Tərlan Əhmədovun vaxtı idi.
Deməli, doğrudan da görsəndi ki, futbolçu da görürdü onu. Sağ cinaha pas atmalıdır, ötürməni eləməlidir. Mən televizordan baxıram. Azarkeşlərin səsi gəlir, ötürməni elə. Yəni azarkeş futbolu Vaxtıdır başa da, düşür yəni və bilir. ötürmə elə, saxlamaq. Yox, azarkeşin futboluna başlayır. Bəli, yəni Gələcək onu, bəli, o Yəni aydın o məsələdir. baxımdan, məsələn, biz Kəpəzin timsalında digər klublara da, yəni məsələn bu gün gedib hansısa bir klubda Avropada 3 dənə oyuna, mövsüm boyu 2 dənə oyuna çıxan məcburiyyətdən oyunçu almaqdansa, martdan, aprel ayından növbəti mövsümün hazırlığını görün. Yəni biz futbola şey kimi baxmayaq, gələn nə olar. Futbolda böyük qazanc var. Yəni o dediyim o pullar da ölkəyə gəlsə, bu bizim ölkəmizin xeyrinə. Yəni bunlar çox uzun mövzulardır. Uzun mövzularda bu Uğurlar növbəti olsun verilişlərdə bu Kəpəzlərə. barədə danışacağıq. Qarabağ Şamaxı yeni baş məşqçi Azər Bağırovla ilk turda çox çətin səfərə çıxmışdı. Qarabağla üz-üzə gəldi. Qarabağın da 3 gün sonra çətin səfər oyunu var. Niderlandda Twente ilə Konferans Liqasının play-off matçı çərçivəsində ilk maçına çıxacaq. Və biraz rotasiya edilmiş heyət idi, aydın məsələdir. Şamaxının necə? Yəni Ayxan Abbasovlu, Azər Bağırovlu Şamaxı arasında fərq nədən ibarətdir? Esin ilk öncə Qarabağa uğurlar Twente ilə. Bəli, Ağır bəli, olacaq. əlbəttə. Əfsuslar olsun Elvin də zədəlidir, Zubir də getdi. Əslində Zubirin getmək vaxtı idi öz yerində. Elvin amma Allah şəfa diləyirik. Bəli, Elvin çox önəmli. Şamaxı qalanda isə Şamaxı həmişə demişəm, bu komandanın ən böyük üstünlüyü vaxtı dediyim söhbətdir. Portuqaliya 3-cü divizion olsun, fərqi yoxdur. Ora olsun, transferləri tez eləyirlər. Baş məşqçini oyunçuları hazırlamağa vaxt olur. Azər müəllim Azərbaycan çempionatında, Azərbaycan futbolunda öz sözünü demiş məşqçilərdən biridir. Ayxan müəllimdən fərqli olaraq Azər müəllimin də futbolunda nəyi bəyəndim? Daha hücuma meylli futbol oynadır. Məsələn, Edqar Adilxanovun daha belə deyək də sərbəstliyi sevən bir futbolçudur. Yəni texnika üstünlüyü verən futbolçu. Azər müəllim də onu verib Edqara. Edqar da ondan faydalandı, hətta ikinci qolu vura bilərdi. Yəni Şamaxı baxımından Qarabağ uduzmaqları, məğlub olmaqları problem deyil, normal bir haldır və başa-baş mübarizə aparılırdı. Təbii ki, Qarabağ üstündür, amma Şamaxının göstərdiyi oyun və Şamaxının büdcəsində o başa-başdır. Çünki yenə deyirəm, Şamaxı bu saat Portuqaliya 3-cü divizion oradan buradan futbolçuları alır, müəyyən bir, yəni dövlətin verdiyi büdcə ilə komanda formalaşır. İndi ola bilər orada məsələn Şamaxının icra başçısı və başqa bir şəxslər oteldir, oradan buradan kömək edirlər, amma bildiyimiz qədər Şamaxda ancaq o puldur, büdcədir. Və o büdcə ilə də Azərbaycan çempionatında yenə deyirəm, biraz Affadan onu xahiş edirik. Məsələn, Azarkeş klublarımıza kömək olar. Azarkeş mən söyüş deyir, məsələsində klublarımızı zərb eləyirlər. Yəni bu biraz mənim üçün bilsinizdir, biraz qaranlıq məqamdır. Azarkeşi klub neynəsin Azarkeşi? Üzr istəyirəm. 10 min adam var, 10 min adama desin ki, ya mümkün Azarkeş zaten söyüş deyir. Yəni Azarkeş, yəni futbol Azarkeşin incidirmək olmaz da. Yəni Azarkeş sərbəstliyi sevməlidir, sərbəst olmalıdır. Biraz bunu xahiş edəcəyəm PFL-dən də. Yəni o Şamaxını da gətirəm. Mən niyə gətirəm? Məsələn, Şamaxı bəlkə bu saat dua edir ki, bir də oyunu Azarkeş gəlsin. Biri söyüş deyir, onsa pul azı 20 min də buradan cərimə alar. Yəni o baxımdan Azarkeşləri təşviq eləmək. Bir də veriliş vasitəsilə Affadan xahişim olacaq. Bizdə transfer market portalında mən baxıram, Gürcüstan olsun, Latviya olsun, Litva olsun. Azərbaycanın yəni onların ikinci divizionunda futbolçuların statistikası çıxır. Azərbaycan futbolçularının statistikası çıxmır. Birinci liqaya və 2. Onu düzəltmək lazımdır. Niyə düzəltmək? Bizim də işimizi asanlaşdırması olarsınız. Çünki biz məsələn keçən ildən götürəm Seyxan Fərazov. 18 gol vurub, biz onu başqa kluba təklif eləmirik. Çünki transfer marketdə bir də Nefsina kubok oyunu var. Onu düzəltməyiniz həm Azərbaycan futbolçularının xeyrinə olar. Çünki artıq Azərbaycan futbolçuları legionin limitlərindən sonra belə deyək, Albaniya və ya digər ölkələr üst tutmağa daha müsbət baxırlar. Onların ora getmək üçün ən azından bir klubla danışanda biz o futbolçunun transfer marketini göndərəndə görsünlər ki, bu birinci liqada olsa belə ən azından bir 20 də oyuna çıxıb, 25 oyuna çıxıb. Onu da xahiş edirəm düzəltsinlər, çünki lazımdır. Çünki bizim ətrafımızda olan bütün ölkələrin ikinci liqaları var. Və bütün ölkələr deyirəmsə, əfsuslar olsun deyirəm, çünki orada bədnam qonşularımızın adı var. Amma bizim yoxdur. Və ona görə də bunu xahiş eləyəcəm və dediyimiz kimi Şamaxı futbol klubu bir dənə məsələn mən yenə də o transferə şey edirəm. Hər şey aladır Şamaxı futbol klubunda yenə deyirəm. Transferləri var, oynayırlar və bu ildə Şamaxının ən maksimum göstərisi nədir? 10-cu yerdən oynamaq. Bəli, ilk 10-luqda yəni. Avrokubokda fikirləşmir, müəllim özü də fikirləşmir mənim fikrimcə. Şamaxıda məsələn Tornik var idi hücumçuda. Adam son mövsümü İberiya Gürcüstan çempionatından, hansı ki Gürcüstan çempionatda Zirə Torpedonun yəni üstündən keçdi, hiss eləmədi. İberiya düzdür Gürcüstan çempion olmuşdu və Gürcüstan futbol tarixində bu il birinci dəfədir ki Avrokuboklara qaldılar qrup mərhələsinə. Ən azı konfrans təmin ediblər. İberiyada Tornikov adında futbolçu var idi. Adam 26-cı mövsümdə, 26-cı il mövsümdə qol vurmadı və hətta İberiya 2-də də oynayıb. Mən nəyə gətirəm bunu? Onun Şamaxıya gəlməyə problem yoxdur. Azər müəllim bəyənib və futbolunu sevib, mən onu söz deyənmərəm.
gətirib məsuliyyət də özlərindədir. Mən Azərbaycan futbolunun bu durumuna pis oluram ki. Yəni Azərbaycan futbolu biz Gürcüstan futbolundan öyrəşmişik Ali Meriyada, amma Gürcüstan futbolunun zaten çempionatında özündə olan qalan futbolçular 27-25 yaş var, səhv eləmirəmsə 27-25 yaş var. Zaten bu futbolçular artıq buranın səviyyəsindədir ki, qalıb da. Yəni biz Şamaxı futbol klubu və ya digər futbol klubları olan mən onu əfsuslar olsun ki, Şamaxıya verəcək bir futbolçu yetişdirə bilməmişik ki. Şamaxı məsələn daxili bazara baxsın. Daxili bazarda məsələn var Ağdadaş Salyanski. Bəlkə də Ağdadaş Salyanski istəyiblər. Amma Ağdadaş Salyanski məsələn daha çox pul istəyib deyə məsələn ağlamır. Məsələn və Ağdadaş Salyanski fikirləşib ki, mən Şamaxıya getmirəm. Məsələn və fikir ver alternativimiz yoxdur. Bax bir Ağdadaşı dedik. Ağdadaşdan əlavə futbolçumuz yoxdur. Yəni Azərbaycan futbolunun bax indi mən Şamaxıya deyirəm ki, bir tərəfdən fikirləşəm Edgar kimi futbolçu, Oruz Məmmədov kimi futbolçu Şamaxıda oynayırlar Cavanşahlar. Şamaxıya dəyə bilmərəm. Amma hücumçu yetişdirə bilməmişik. Ayrı məsələ. Yəni bu gün Kəpəz məsələn Kenneth Kalonqanı Mingəçevirdən götürür birinci diviziondan. Amma yəni Kenneth Kalonqa yaxşı futbolçudur. Ya orada Allah qoysa özünü də göstərəcək. Mən nəyə Azərbaycan futbolunun problemi deyirəm. Amma biz özümüz yəni biz əvəzlər niyə var? Məsələn 5 ildə 6 ildə bu əvəzlərdə oynayırıq da. Bu 5 il 6 ilə biz bir dənə hücumçu yetişdirə bilməmişik. Bax Şamaxı bu saat çətinliyə düşəndə məsələn Ayxan müəllimin işini asanlaşdırmaq üçün biz gedirik 25 yaşında İberiyadan məcburən Tornikeni gətiririk. Tornikeni. Yəni mənim üçün mən fikirləşirəm ki, futbolçu bu il yəni Şamaxıda tək yanılma yenə deyirəm. İnsanam mən də yanılmaq kimi bir yoxsun var. O yanılmaq məni böyüdəcək, kiçiltməyəcək. Çünki insan yanıldıqca səhv proqnozlarla yəni inkişaf edir. Yəni biz İberiyadan bir futbolçu gətiririk, amma Gürcüstan futbolunun üstündən keçdiyimiz ölkədə klub səviyyəsində amma özümüz bir Tornike səviyyəsində bir futbolçu. Yəni Tornike nə futbolçudur ki, biz onun biz oyunçu tapa bilmirik, oradan futbolçu gətiririk. Onu da klublardan yəni düzəlmək üçün inkişaf eləmək yenə deyirəm. Bax tam səmimi deyirəm üçün bunların sonu yenə də gedir klub agent münasibətinə. Tam səmimi deyirəm amma bunu klublar bir daha da düşünsünlər. Mən başa düşürəm, bilmirəm 3 il, 5 il, 10 il bundan qabaq agent Azərbaycanda məfhum, agent anlayışı necə olub? Makler. Yəni əfsuslar olsun, yəni tam səmiyyət edirəm. Bizim niyyətimiz maklerlik eləmək deyil. Yəni bizim niyyətimiz yəni bir futbolçunu, cavan futbolçunu biz bəyənmişiksə, biz onu seçmişiksə, futbolçunun üstünə getmək lazım deyil ki, agentin varsa agentinlə gəlmə və agentin varsa səni əsas komandaya gətirməyəcək. Agent sabahsın o futbolçunu oradan çıxardıb başqa komandaya transfer edib sizə də xeyir verə bilər. Yəni gələcək üçün biz işlər görmək istəyirik və ona görə də bizlə əllə verib işləyir. Yəni futbolçunu qorxuzmaq, futbol agentin varsa səninlə işləməyəcəm. Bunlar da bir növ onun qabağını alır. Yəni ayrı məsələdir. Bax belə incə məqamlar var. İnanıram ki, Allah qoysa yavaş-yavaş düzələcək. Çünki futbolumuz da yavaş-yavaş düzəlir. Yavaş-yavaş hər zaman keçdikcə adamın Allah var, agent yanaşmasında da bu 3 il ərzində mən 2 il ərzində bir şey gördüm ki, hər il nisbətən daha da dəyişir. Bax məsələn bu gün Aslan Şirinovu deyirəm də, mən Aslan Şirinovu Nefsin əvəzlərindən görmüşəm, bəyənmişəm. Mən o uşağı Elçin keçən mövsüm 1-ci liqanın heç bir klubuna verə bilmədim. Niyə? Hamısına deyirdim ki, qardaş gətirin. Mən sizə cavab deyim ki, o uşaq 6 ay sizə icarə əsasında gətirin. Məsələn, sizin sağ zınavınızda oyunçu axtarsın. Mən sizə deyirəm ki, mən o uşağa talibəm də. Gətirin, oynadın. Heç bir Azərbaycanlı məşqçiləri bəyənmədi. Ukraynada müharibə görmüş, Ukraynadan gələn Verindubonma, Verindub. Gəldi, yəni yerə gəlsə Verindubu neyindir ki Aslanı? Açıqda 2 ildən sonra gezək də, yəni onun əsas məqsədi gəlib burada Nefsdə qazanmaq, Nefsini qazandırmaq, insan gəlib çörəkli qazanmaq. Yəni o Aslana vaxt ayırmaq zamanı yox, lüksü yoxdur. Amma o vaxtını ayırdı və bu gün Aslanı gətirdi əsas komandaya. Amma mən keçən mövsüm 1-ci liqa klublarına deyirdim ki, Aslanı götürün. Qardaş, maaş da verin, gedib Nefsi ilə danışarıq, nə bilim, yarısını siz verin. 300-400 manat verin, bu uşaq gəlib oynayacaq. 500 də Nefsi verər. Bu minvallı. Yəni biraz bir sünəcə yenə fərqli olmalıdır, fərqli düşüncələr olmalıdır. Məsələn, 1-ci liqanın yenə deyirəm də o transfer market olmalıdır ki, Astana və ən azından Sabahsın Gəncəbasardan Xankəndiyə futbolçu transfer etmək istəyəndə baş məqsəd deməsin ki, o uşağın qınamıram, baş məqsəd YouTube-dan bir dənə video at baxım da. Ən azından transferin baxılsın ki, bu adam 22 də oyun oynayıb. Baş məqsəd özündə fikirləşir. Bu adam 22 dənə futbol oynayıbsa, 90 dəqiqə hamısında oynayıbsa, deməli qabında nəsə var da. YouTube-dan bir dənə videosuna baxaram, mənə bəs edir. Yəni bu incə məqamlar. Əlbəttə. Çox maraqlı haçalanır. Mövzudan mövzu Azərbaycan futbolunda mövzudan mövzuya keçidlər olur. Biz gələk debutant Şafaya. Şafa Zirə ilə qarşılaşdı və məğlub oldu. Şafanın legionerləri necə təsir bağışladı?
Ümumiyyətlə Şəfada bir legioner transferi var ki, son günlərdə çox ciddi müzakirə predmetinə çevrilib 25 və hətta bəli 25 yaşında bunu, yəni ki, bu oyunçu necə olur ki, bura transfer edilir? Bunun o keçirdiyi oyun sayı gülməlidir indiyə qədər oynadığı. Yəni o futbolçu necə bura keçid alıb? Təbii ki, mövsümün əvvəlində verdiyi vədlərlə bugünkü etdikləri üst-üstə düşmür, tərs mütənasiblik təşkil edir Şəfa rəhbərliyinin, xüsusilə futboluna cavabdeh olan şəxslərin, onu açıq şəkildə demək lazımdır. Şəfa hazırki futbola rəhbərlik edən şəxslərlə, xüsusilə əsas komandadan gedir söhbət, Şəfa tapacaqmı? Heç mən belə deyim sənə, ilk öncə qısa bir xülasəyə çıxım Zirə haqqında. Zirədən sevindiyim məqamlardan biridir. Çünki Eren Aydın çox ayrı bir leveldir. Dəhşət. Və yer edirəm, bizim Eren Aydın deyirik ayrıdır. Eren Aydının ən böyük problemi bilsinədir. Azərbaycan futbolunun ən böyük problemi. Bu adam çox güclü oyuncudur. Qalatasarayın Əlbəttə, o adam məktəbi Türkiyə görür. 1-ci liqasında belə oynayamadı, getdi Ukraynaya. Bəli, orada Yəni paralı. bizim futbolun səviyyəsini demək istəyirəm ki, yəni o qədər hələ ki inkişafda aşağı idi ki, hələ ki futbol səviyyəsi olaraq. Eren Aydın gəlir burada, biz hamımız yəni bəyənirik. Doğrudan yaxşı oyunçudur, amma öz vətənində belə Türkiyədə bu adam, Təkliflər var idi bu mövsüm Superliqadan, getmədi. yəni orasını bilmirəm. Təkliflər var idi Superliqadan, Olar. xüsusilə ötən mövsümki Yəni uğurlu özünü çıxışından Azərbaycanı sonra. tapıbsa, Tapdı da, mənə yəni burada bir özünün mövsümə reklamını qalmağı eləyə yaxşıdır. bildi. Yəni Yəni burada Zirəyə parıldaya bildi. və Zirəyə Rəşad Sadıqov faktoru. bəs mən onu deyirəm, Rəşad Sadıqovda ən bəyəndiyim məqam nə idi? Artıq Rəşad Sadıqov daha çox yenələrdə o sistemli futbol oynadan məşğul olub. Amma artıq bu mövsümdən hücuma meyilli futbol oynadır. Hücum fazasında daha çox aktivliyi var komandanın və məni çox sevindirir o Rəşad. Çünki Azərbaycan futbolunun baş məqsədi özünü inkişaf elətdirmək. Yəni Rəşad mən müəllim çox ayrı bəyənirəm səviyyə. onu. Bəli, Rəşad müəllimi yəni Şəfanı sözün yaxşı mənasında rahat tutdular, gəzə-gəzə tutdular. Bəli, Mən bəli. bunu tam səmimiyyətlə. O ki Gəzə-gəzə. qaldı Şəfa tapmağı. Yəni Şəfa tapmaq istəyirsə, buna ən çox fikirləşən onun rəhbərliyi olmalıdır. Çünki Bəli. onlar pul buraxırlar, onların məsuliyyəti altındadır. Yəni mən Şəfa tapmayacaq, öz beynimi yormaq istəmirəm açıqcası. Yəni tapacaqlar da özləri bilərlər, tapmayacaqlar da özləri bilərlər. Şəfanın ən böyük problemi nədir? Mən sənə bir söz deyim. Futbolda haqq deyilən bir şey var. O haqqısın. Nədir o haqq? Karvanda o elədi. Sən 1-ci diviziondan Premyer Liqaya qalxırsan. Orada əziyyət çəkən futbolsan, haqqına girə bilməzsən. Bax Karvan təzədən axırıncı yer tutdu, qayıtdı. Bəli, bəli. Mən demirəm, bütün futbolçuları gətir. Yo, ümumi Amma sən götürəndə və birdən-birə ümumi onurğanı götürəndə. bəli. dağıdırsan, o uşaqları təzə məsələn Emin Zamanov, Şəfanın 1-ci liqadan Premyer Liqaya qalxmağına yəni vacib Əziyyət faktorlardan olan biri. oyuncular. Sən o futbolçunu göndərirsən, Onun əziyyət yerinə o kimi uşağın gətirsən? haqqı qalır. Sən gedir, mən bayaq o dediyim Stiv söhbəti də. Şəfa futbolu, mən inanmıram ki, Şəfanın skauting sistemi elə qurulub ki, bir il ərzində. Yəni adamlar stadionlar yoxdur, amma skauting sistemi qurmağı biraz mənə düz gəlmir də, yəni mənim Əlbəttə, yo. Yəni skauting sistemi o səviyyədədir ki, Belçikanın 4-cü divizion, yenirəm 18 yaş futbol gətir, canım vurma. Sevinərəm. Bayaq demək Sumqayıtda 21 yaşında Bəli, gətirib, bəli, özünü bəli. itirir, amma 21 yaşı var da, bəlkə də püxtələşəcək. Amma əfsər olsun ki, biz onu təklif eləsək, baxmayacaq, 21 yaş var, bu nədir göndərmisiniz? Və yaxud da ki, biz Şəfaya Belçikanın 4-cü liqasından oyuncu göndərsək, bizə nə deyərlər? Bu da plan göndərdiyi oyunculara baxmayın, bunları ciddiyə almayın. Bu kimdir? Bu nə oyuncular bizə göndərir? Bu hardan gəldi? Buna baxmayın da silin getsin. Məsələn, mənə ən pis təsir edən məqamlardan biri nə oldu? Şəfanın bu il bizə dediyi məlumatlarda 7.000-8.000 dollarlıq legioner axtarmaqları idi ki, sonra bizim xəbərimiz oldu ki, 12-13 min də hətta verəcək bir gücləri var. Yəni biz nə hepsi olduq ki, yəni məsələn mən Şəfaya futbolçu vermək üçün 7-8 min qısıtlı büdcə ilə axtarıram. Təbii ki, hansısa bir 12-13 min verən menejerin daha Dollarla lüksu, gedirsən. bəli, daha lüksu var da futbolçu tapmaq. Məsələn, sən 8 min dollara göndərsən futbolçu, mən 13 min dollar. Hara vurarsan 13 min dollara bir tık sənin futbolçunun üstün olacaq. Bəli, bəli. Yəni mən 8 minə konsentrasiya olmuşam. Amma xəbərim yoxdur ki, Elçinin xəbəri var ki, 13 minə vermək gücləri var. Hətta sənin ondan xəbərin yoxdur. Yəni ona görə deyirəm ki, klublar bizə düşmən gözü ilə baxmasınlar. Məni yandıran bizə nədir? Azərbaycan futbolunda biz hansısa bir klub nümayəndəsindən danışanda çalışırıq ürəyimizi çıxardaq qoyuq ortalığa. Bəlkə də onlar fikirləşdilər ki, bu məni aldadacaq. Bilmirəm, bunlarda belə bir algı olur. Bəlkə bizim haqqımıza girəcəklər. Amma biz futbolumuzun inkişafını istəyirik. Amma sonra görürsən, məsəl üçün də hansısa bir tərəfdən elə bir şey görürsən. Adamın ağzı açıq qalır ki, qardaş, mən sənə demişdim axı buna bax. Mən sənə bir söz deyim, sözünə qüvvət. Mən Zahir Həşimovu, yəni çox önəmli mütəxəssisdir, böyük hörmətim var Zahir müəllimə.
Sadəcə olaraq ilk oyundan mən bir oyun düsturu görmədim. Bilirsən, Elçin, Nə etdiyini bəlli olmayan, təbii ki, indi futbolçudur, çıxıb indi belə deyək də, oynaya bilər, indi ötürmələr, hücuma çıxmağı zaten aydın məsələ. Amma bir o oyun düsturunda bir nələrsə görmədim ki, deyəm ki, məsələn, bayaq sən dedin, məsələn, Şamaxıda, məsələn, Kəpəzdə nələrsə belə işartılar görsənir, işırtılar, onlar aydın məsələ. Amma yəni mən Şəfada onu görmədim və plus da transferlərdən danışmışkən, bu günlərdə Qarabağdan ayrılan Abdullah Zubirin qardaşı əldə etdiyim özəl xəbərə görə Şəfanın bir sıra legionerlərinin Şəfaya gəlməsində önəmli rol oynayıb. Abdullah Zubirin qardaşı Şəfanın əsas agentlərindən biridir. Legioner agenti, futbolçu transfer edən agentlərindən biridir. Abdullah Zubirin qardaşı, mən Abdullah Zubirə niyə təşəkkür edirəm? Abdullah Zubirin qardaşının Instagram səhifəsinə baxırsan, bütün transferlər Azərbaycandadır. Aha. Yəni biraz adama qəribə gəlir. Yəni bir futbolçunun qardaşı, yəni Abdullah Zubir yaxşı futbolçu ola bilər. Yəni, amma yenə deyirəm, Abdullah Zubir belə deyək də, Azərbaycan futbolundan böyük ola bilməz heç vaxt. Yəni bir futbolçu bura gəlirsə və onun qardaşı bu qədər rahatlıqla bu komandalara, yenə deyirəm, transfer marketdən baxırsan, son transferləri səhv eləmirəmsə Sumqayıtdan da bir futbolçunu Qazaxstana göndərdi. Yəni bu qədər rahat Azərbaycan klublarının içinə hansısa bir başqa ölkənin nümayəndəsi girirsə, amma biz Azərbaycanlı olaraq, qarşımızdakı Azərbaycanlı olaraq, yəni biz bir Vyetnama transfer edirik, İsrailə transfer edirik. Məsələn, biz o klublardan daha çox bəzilərindən doğmalığı hiss edirik. Yəni bilirsən necə etsin, peşəkarlıq görürük. Məsələn, Emil İsrail səfirliyinə gedir. Rüfətin belə deyək də, İsrail səfiri soruşur, siz kimsiz? Deyir, Emil deyir ki, mən onun agentiyəm də rəsmən. Deyir, bəs sən niyə getmirsən? Deyir, bəs Emil gülə-gülə döndü ki, viza vermirsən. Deyir, necə viza vermirik? Gəl həll eləyək. Səfir də o hörməti göstərdi, İsrail səfirliyi paylaşdı. Yəni Zubirin qardaşı gəlir bu saat klublarla elə danışır ki, yəni başa düşdüyü Zubir deyir. Yəni Azərbaycan futbolunun dərinliyinə qədər Banişevskisi oldu, Zaur Tağızadəsi oldu. İndi yəni Zubir onlardanmı böyüdü? Yəni Azərbaycan futbolu, Zubirin qardaşı. Yox, Zubir olsa dərk yarı. Zubir belə deyək, başa düşdüm. Yenə deyirəm, Zubir yaxşı futbolçu. Aydın məsələdir, amma bu ona dəlalət etmir ki, hansısa Premyer Liqa klubunda, hansısa Premyer Liqa klubunun, hansı ki Qarabağın üzvüydü daha doğrusu və Qarabağın üzvü olan bir oyuncunun qardaşı Premyer Liqada rəqib olan hansısa bir klubun legioner transferlərinin həyata keçirilməsində 90% rol oynayır. Elçin, əslində normaldır, mən öz fikrimdir. Yox, necə normaldır? Belə deyək də, obyektiv bazardır. Amma belə bazardır, yəni kim girə bilirsə girsin. Belə rahatsızlıqla, belə Azərbaycan bazarına girmək. Bu meydan bu şeytan. Bazarırsan sən də gir o bazara. Bəli, bəli. Amma burada bir sənə söhbətdir. Belə rahatsızlıqla, yenə deyirəm də, biz kimin o bir dənə söz var, toyuğuna qışlayın. Kimə hörmət? Bir nəfər Azərbaycan futbolundan çıxsın ki, məsələn, bu adam bizə hörmətsiz eləyib. Danışanda səsini tonunu qaldırıb. Olmadığı məclisdə adını pis mənada çəkdirib. Yəni hamı ilə çalışırıq. Salamımızı, yəni əxlaqımızı göstərək, tərbiyəmizi, biliyimizi göstərək, savadımızı göstərək. Kimə pis yerəm? Yəni söhbət pis səndən gedir. Elçin, belə rahatsızlıqla bazara girmək mümkün deyil Azərbaycan bazarına. Belə rahatsızlıqla girirsənsə, deməli kimsə səni o komandalara məsləhət bilir ki, mənim məsələn Zubirin qardaşıdır. Məsələn yenə deyirəm, bu gün mən Azərbaycanlı olaraq bilməmişəm ki, məsələn Şəfa 12 min, 13 min verə bilər. Amma Zubirin qardaşı bilib. Təbii ki, mən Azərbaycanlı olaraq pis təsir edir. Bax, yenə deyirəm də, sabahsı gün ən azından yolda sənin maşında halın pisləşəndə mən ona gəlib kömək eləyəcəm. Amma Zubirin qardaşı burada yoxdur. Loru dildə deyir. Yəni burada yəni bizim veriliş belə bir verilişdir ki, yəni rahat söhbət eləyək. Açıq da belə. Açıq söhbət. Yəni Elçin, burada söhbət yenə deyirəm nədən? Şəfa futbol klubunun problemi o haqq söhbətidir. Yəni futbolçunun orada haqqı var. Məsələn, və Zaur Həşimovun deyirsən, birinci turdur. Ola bilər Zaur Həşimov gələn turlarda bunu düzəltsin. Bəli. Amma Zaur Həşimovun problemi, məsələn, Azər müəllim gəldi. Mata Ablaza ilə Verdaş keçsəmsə bir-birlərini keçən mövsümdən tanıyırlar. 6 ay bir yerdə oynayıblar. Amma Zaur Həşimovun heyəti demək olar hamısı təzədir. Və komandada zaman var. Yoldaşlıq görüşləri ora-bura ola bilər, amma Premyer Liqa havası tamam başqadır. Yəni artıq ciddiyyət var. İlk maçda gördük də. Gördük. Yenə sən demişkən gəzə-gəzə. Bax, yenə deyirəm, Azərbaycan futbolunda o problem var. O problem var ki, bax, mən Zirə ilə Şəfa ilə bu mövzunu bağlayım. Məsələn, Belçikadan 25 yaşında həvəskarlardan bir oyunçu alıblar. Belçikadan. Belçikadan. Məsələn,
onu biz göndərək, Əsad prodüser olaraq. Məsələn, baxar deyər ki, məsələn, göndərdim də, bunu ayıbdır Zaur müəllimə göstərməyə. Sonuçta Zaur müəllim bəyənib, doğrusu məntiqlə. Biz hay deyək ki, 25 yaşlı necə gəlib, məntiqlə, insanın məntiqi var da. Baş məşqçi okey verib ki, gəlib. Biz göndərsək onu. Məsələn, kimsə deyər ki, bəlkə də bunu Zaur müəllimə mən necə göstərim? 25 yaş var, basic. Zaur müəllim döndü deməz ki, mənim niyə vaxtımı alırsan? Yəni mən yenə də o mövzuya qayıdıram ki, Azərbaycanda stadion oynamağa yer tapmayan bir klub gedir Belçikanın 4-cü liqasından 25 yaşında bir futbolçu transfer eləyir. Amma Belçikanın ilk 3 liqası o futbolçunu görmür. Yəni bu kimdir? Azərbaycandan bir klub gəlir onu oradan bazardan götürür ki, mən bunda potensial gördüm. Yenə deyirəm 18 yaş olar. Mən bu söhbəti mən sabah alıb Lildən. Şəfalı əllər uzanır ora. Bəli, yəni sabah alıb Lildən o futbolçu haqqında nə deyə bilər? 21 yaşı var. Yox, Severino başqa, Severino Sabahdakı oyunçu. Yox, Lildən alıblar. O 21 yaşındadır, gənc oyunçu. Adamın 21 yaşı var. Yavaş-yavaş pillə. Məsələn, Maluda səhv eləmirəmsə o gün Barselonaya qol vurdu. Bazeldə, bəli. Bəli. Yəni zamana ehtiyac. Amma sən gedib Fransa özü Lildən 21 yaşında. Qoy olsun Lilin əvəzdir, amma adı var da Lil. Amma sən gedib Belçik, məsələn, Anderlechtdən 25 yaşında futbolçu gətirir. Mən buradan baxım deyim ki, sayıqlar. Qardaş, hörmətlər. Mənim sizə indiyənəcən göndərdiyim və sizin seçmədiyiniz futbolçulara görə mən sizə təşəkkür edirəm ki, getdiniz axırda bunu gətirdiniz də, bəli. Yoxsa Belçikanın 4-cü liqasından bir futbolçu gətirirsən və yenə deyirəm, necə ki biz heç kimin haqqına girmirik. Mən hörmət edirəm o kluba ki, dönsün bizə desin ki, hörmət edirəm onun şəxsiyyətinə. Bilirsən nə? Dönsün bizə desin ki, qardaş, mən səndən futbolçu götürməyəcəm. Bəli. Əziyyət çəkmə. Mən onun şəxsiyyətinə hörmət edirəm. Əlini də sıxaram ki, mən sənə təşəkkür edirəm ki, sən mənə bu sözü dedin və mənim vaxtımı almadın. Çünki mən bir futbolçuyla danışıram, fikirləşirəm, bunu Şəfəyə göndərim, eləyim. Yəni vaxtım gedir, futbolsuz oradan zəng gedir öz agentinə. Agenti çıxır ki, nə istəyirsən, nə verirlər, harda qalacaq. Və sonra sənə göndərəm, sən ona baxmırsan. Demirəm, Şəfa baxmır. Baxır, özü bilər. Haqq olarım. Onu Allah görür, mənim bəsimdir. Yəni hər şeydə zamanında hər şey ortaya çıxır. Mümkün deyil ki, çıxmasın. Və hər şeyin də bir sonu var. Yəni o ki qaldı Şəfəyə yenə uğurlar olsun, o da Azərbaycan klubu. Amma bu mövsüm necə dedim ki, bu saat mövsümə ən hazır olmayan komanda Sumqayıtdır. Sumqayıtdan sonra da Şəfadır. Yəni Şəfa və Sumqayıt birinci tursun deyirəm. 5-6 turdan sonra artıq aşkar məsələn outsider bilinəcək. Çünki Karvan keçən düşmənə baxmayaraq ilk tura 4 xal toplamışdı. Əlbəttə. Ən formda olan komandalardan biri. Bəli. Amma yenə futbol haqqı deyilən bir şey var. Sən transfer haqqı. Ən azı gözləməliyik. Bəli, gözləyib görəcəyik. Bəs son olaraq Araz Naxçıvan İmişli maçında qolsuz heç-heçə alındı. Araz Naxçıvan İmişli maçının ən böyük problemi Naxçıvan və İmişli futbol klublarının Qəbələdə oynamağı idi. Əfsuslar olsun, bunu yenə deyirəm də insanın ürək ağrıyır bu sözlər. İmişli harda oynayacaq oyunlarını? Onu İmişli rəhbərliyindən soruşdum. Tam səmimi deyirəm, bilmirəm. Bilmirsən. Bəli. İmiş, bax, bayaq dedim. O stadion problemlərini danışdıq. Bunu hamımız bilirik. Mən həmişə demişəm, İmişli tərəfdən bir söz deyim. Bax. Bayaq dedim. Yevlaxda oynayacaq səfərdə. Yevlaxda doğrudan mənim də fikrimdən. Amma bir söz deyim də sənə. Bu saat İmişlinin, bax bunu mən sənə tam səmimiyyətlə deyirəm. İmişli stadion tikəcək, tikməyəcək. Yer götürüblər. Onları qoyuram qırağa. Amma İmişlinin öz stadionda oynamamağına səbəb İmişlinin günahı deyil. Bilirəm, o məsələdən bax, bunu tam səmimiyyətlə o klub tərəfindən də bu barədə söhbət eləmişdik, mənə də məlumat verilmişdi. Mən bilirəm ki, Kamran müəllim, yoxsa oranı möhtəşəm şəkildə tikərdi. Yəni yenidən qurma, restavrasiya eləyərdi. Hər bir İmişli azarkeşindən demirəm çox, amma az olmamaq şərti ilə Kamran müəllim İmişli oynamağını istəyir. Bax bunu mən sənə tam səmimi. Yox, bilirəm. O ki qaldı Araz İmişli oyunundan danışaq. İmişlidə də ən çox bəyəndiyim məqam nə idi? İmişli səhv eləmirəmsə duran o da Azərbaycanlı mütəxəssis. Fərid Namazov özü möhtəşəm, yəni birinci tur bəyəndim. Oyun olaraq da məncə normal idi. Oyun olaraq normal idi. Fərid amma legioner mən indi danışacağam, onu hamısını deyəcəm. O deyil. Duran toplar bir qəşəng dedin, o kücdən standart vəziyyətlər bəli. Standart vəziyyətlərdən İmişlinin hər epizodda təhlükə yaratmağına səbəb səhv eləmirəmsə İmişdə sırf standart vəziyyətlərlə məşğul olan məşqçinin olmağıdır. Səhv eləmirəmsə. Əslində bunu deyirəm, bəlkə də Kamran müəllim əsəbləşəcək, amma artıq bütün rəqiblər İmişlinin standart vəziyyətlərində tam konsentrasiya olunmalıdır. Çünki Arazla oyunda belə fikir ver, hər bir standart və hətta Banguera indi bizim gətirdiyimiz futbolçu, yəni Banguera'nın uzaqdan
outları, yəni gün zərbəsi kimi başlamaq qabiliyyəti Bəli, var. bəli, bəli. Onlar belə gün zərbəsinə dönür. Yəni mən sadəcə olaraq Fərid müəllimi yenirəm İmişlinin oyunda. Arazla oyunda. Əstəğfurullah, İmişlinin Araz Naxçıvanla oyunda belə deyə də hesab 0-0 bitdi. Əslində ədalətli nəticə idi. Çünki Arazın da o boş qapıya, o Evet, İmişdə də Cardoza'nın qapının ağzından vurmaq Bəli, şansı bəli, var. bəli. Ədalətli nəticə oldu. Maraqlı oyun oldu Sevgilər var adamlarla. idi qapıçıların. Məni İmişlidə adı yadımdan çıxdı. Fərid Nəbiyev, bəli. Fərid Nəbiyevin oyunu bəyəndim. Yaxşı Yəni oyunçudur. sən Azərbaycanlı futbolçunu görəndə ki, Bəli, futbol bəli. oynayır, mən çox sevinirəm də ona. Fərid də Azərbaycan futbolu adına çox ümid etdiyimiz, gələcək vəd edən oyunçulardan biri sayılırdı zamanı. Əfsuslar olsun, bəli. Budaq Nəsirov var idi səhv eləmirəmsə o dövrdə. Sonra Fərid Nəbiyev elə özü idi. Bir sıra legioner həyatı yaşadılar, uğursuz oldu. O partlayışı eləyə bilmədilər də ümumiyyətlə Azərbaycanda da, yəni daxili çempionatda da o partlayışı Mən eləyə Fərid Namazova bir də məsləhət əslində mən heç bir baş məşqçiyə məsləhət vermərəm. Çünki onların bildiyini mən bilmirəm. Məşqçilər və hər birinin işinə, peşəsinə hörmətim var. Mən sadəcə öyrənə bilərəm. Mənim istiqamətim də ayrıdır. Sadəcə gətirdiyimə görə özüm deyirəm. Orada Edwin Banguera və Diogo Almeydanı mən gətirmişəm. Bir də Seyxan Fərazov var orada üzümçü. Özü də məsləhət bilsə, əgər mənim məsləhətimə ehtiyacı varsa, oyunun ortalarında olsa belə Diogo Almeydanı ya 10 nömrəyə winger mövqeyinə Seyxanda oyun salsalar, yəni daha da məhsuldarlıq olmaq şansları var. Çünki mən bilirəm, tanıyıram, görürəm, baxıram, izləyirəm, analiz edirəm. Yəni istəsələr, yəni 82-ci dəqiqəyə girmişdi Seyxan. Təbii ki, baş məşqçidir, istəsə salmaya da bilər, fikir verin, hörmət edirəm. Sadəcə olaraq İmişdə bu nə problem olacaq, bir problemlərdən. Müdafiə xətti var. Düzdür, sağ cinah müdafiəsi biraz axsıyır, müdafiəsi lazımdır. Ya Mozes zədələndi. Bax o problem yaradıcı onlara. Çünki 2 aylıq sıradan, bax yenə də o mövzuya qayıdıram. Ya Mozes İmişə gəlməmişdən qabaq səhv eləmirəmsə 1 il klubsuz qalmışdı. Zədələr ora-bura. Bax futbolçu alanda gətirəndə də belə incə məqamlara fikir vermək lazımdır. Keçən mövsümdə müəyyən bir müddət zədəli oldu. Bu mövsümdə müəyyən bir müddət artıq 2 aylıq sıradan çıxdı. Yəni bir futbolçu alınırsa, onu detallı. Məsələn, Şerif var Fənərbağçıda, Sadiki Şerif. Sidiki Şerif. Onu Fənərbağçıda deyirlər ki, oynaya bilməyib. Artıq icarəyə gedir. Mən bir söz deyim, yəni mümkündür. Coventry-yə getdi də səhv eləmirəm. Mümkün deyil ki, Coventry 25 milyon dollar, 20 milyon dollar yerdən tapsın ki, ona verir. Orada nə söhbətdir? Deməli, o futbolcu səhv eləmirəmsə Rennes-dən gəlib. Mən bir scout raportu ilə tanış oldum. Səhv eləmirəmsə Rennes-dən və ya başqa komandadan gələ bilər, oradan tamaşaçılar üzrü saysınlar. Deyir orada Şerif scout raportuna bax, Elçin. Möhtəşəmliyə bax da sən. Deyir ki, Şerif o komandada əks hücumlarda oynayıb. Yəni o komanda əks hücum futbol oynayıb deyə. O komandada olan məhsuldarlığına səbəb müdafiənin arxasına atılan toplar və sürətli keçidlərinə görə Sadiki Şerif o məhsuldarlığı göstərir. Amma Fənərbağçıya gəlib. Fənərbağçı Türkiyə çempionatında 1 nömrə ilə oynayacaq. Artıq əks hücumlara yox, müdafiəni yarmaq. Şerif isə müdafiəni yarmaqda, müdafiəni yarmaqda güclü futbolçu deyil. Scout raportu. Əlbəttə. Və adam gəlir Fənərbağçıya və o scout raportunun deyilən bütün cümləsinə uyğun olan futbolçu Fənərbağçıda futbol oynaya bilmir. Niyə? Çünki Fənərbağçı artıq müdafiə yarmalıdır. Şerif onu bacara bilmir. Yəni scouting sistemi quranda da elə scouting sistemi qurmaq lazımdır ki, gələn nöqtəsi ilə vergülən olsun. 3 dənə futbolçunun ikisini scout elə bir raport verir. Desin ki, qardaş, bu futbolçu, yəni mən sizə zəmanət verirəm ki, kağız üzərindəki olur. Kağız üzərində yoxsa, yəni mən inanmıram ki, hansısa scout raport verib ki, bu 25 yaşında Belçikanın 4-cü diviziondan gələn futbolçu. Mən sizə söz verirəm ki, gəlib burada hoqqa verəcək. Biz onu 2 ilə Sabaha və ya Qarabağa yarım milyona satacağıq. Bəli, bəli. Yəni mən inanmıram ki, onu kimsə şəfaya dönüb deyib ki, eləyəcəksiniz. Və yaxud da deyiblərsə, amma deyibsə və inandırıbsa, mən o adama buradan təşəkkür halal olsun deyirəm. Yəni bunu da inandırıbdı. Araz Naxçıvan. Araz Naxçıvan heyəti köklü dəyişib. Ən sevindiyim məqamlardan Kanenin Azərbaycan futboluna qayıtmağıdır. Yəni Neftçidən tanıdığımız bir oyunçudur. Araz da pis təsir bağışlamadı, adamın Allahı var. Yəni yaxşı futbol oynadılar. Mən həmişə demişəm. Azərbaycan üzr istəmirsən, Azərbaycan Ceyhun futbolu Sultanovun Neftçiyə gətirdiyi, bizə klub prezidenti kimi yenidən qaytardı. Gəl belə deyək, Ceyhun Sultanovun Neftçiyə gətirdiyini deməyək. Neftçiyə pulsuz gətirib, Neftçidən Olimpiakasa satıb və Neftçiyə pul qazandı. Yəni insan gərək yaxşını etsin. Və mən həmişə bir söz deyim, Azərbaycan futbolunda açıq sözlü adamları bəyənmirlər. Məsələn, mən həmişə yadıma gəlir, mən futbola təzə gəlmişdim. Mənə deyirdilər sağımda solumda Cavid Hüseynov Səbai söhbəti yadıma gəlirdi. Cavid Hüseynov Azərbaycan futbolunda karyerası qurtardı. Deyirdim, niyə ki?
Görmədim press konferansiyada nə danışdı. Bəs Sabah belə söyə buna heç kim götürməz. Klubçu mərz məsələləri açdı da. Mən də dedim ki, qardaş, Mourinho vaxtı ikən, yəni ayağının üstünə qoyub kontraktı belə zırıb ki, sən nə danışırsan, indi gör hardadır. Yəni biz niyə açıq sözlülüyündən qorxuruq ki? Və yaxud da ki, hamı Azərbaycan futbolunda özə Allah sevgisi olan çox adam var da. Əlbəttə. Özün bilirsən. Əlbəttə. Yəni biz hamımız başa düşürük ki, ruzunu verən Allahdır. Yəni biz əgər düz danışmaqdan qorxuruqsa, özümüz özümüzə xəyanət edirik. Əlbəttə. Yəni biz onda Allahın verdiyi ruziyə şübhə edirik ki, Allah, yəni bəndədən çəkinirik, Allahdan çəkinmirik. Elə çıxır. Bəli. Cavid Hüseynov çıxdı, danışdı. İndi öz fikirlərini dedi. Səhvini düzünü qoyuram qırağa. Mən şəxsən Cavid Hüseynovun oynatdığı futbolu sevirəm. Baxmayaraq ki, Səbaildə də oynayan mədlər, Səbaildə də o futbol oynatdı. Səbaildə nə qədər gənc futbolçu oynatdı o. Əli Rızanı bəxş elədi Azərbaycan futboluna və digər gənc futbolçuları bəxş elədi. Yəni Cavid Hüseynov və bu saatda Allah qismət elədi Araz Naxçıvanın baş məşqçisidir. Bəli. Yəni və Cavid Hüseynov mən oynatdığı futbolu bəyənirəm. Aha. Və ona uğurlar arzu. Çünki Cavid Hüseynov özü də güclü futbolçu olub. Əlbəttə. Yəni Azərbaycanda Inter Partizan oyunu olub. 2005-də kimi Petr Zlatinovun vaxtında məsələn Cavid Hüseynovun Partizan o Serbiya Partizan klubuna qarşı verdiyi hoqqanı həndən Azərbaycan mənada. bəli, yaxşı mənada o elədik. Bəli, verdiyi keçidləri, yəni o baxımdan deyirəm, o keçidləri, o oyunu həndən Azərbaycan futbolçuları debüt oyununda oynayan İndi məşqçi kimi Araz Naxçıvanda nə edə bilər? Mən əslində Cavid Hüseynovun mən demirəm, yəni düşməyəcəklərini %99% əminik, çünki bu oynatdığı futbolla düşənməz. Cavid Hüseynovun biraz zamana ehtiyacı var. Cavid Hüseynovun mənim fikrimcə biraz əgər onun üzərində də işləsə daha yaxşı olar. Futbolçu seçimində bəzən yanılmaqları olur. Bax o var. O incə məqam var. Start 11-lik. Yox, start 11-lik yox. Ümumi olaraq məsələn gələn transferlərdə məsələn normal olaraq Ceyhun müəllim bizə Ceyhun müəllimə futbolçu atırıqsa, məsələn hətta bir futbolçu olmuşdu. Ceyhun Sultan bizə döndü ki, mən bəyənmişəm o futbolçunu. Atıram Cavid Hüseynova. Mən bəyəndim futbolçunu, göndərdim. Cavid Hüseynov bəyənmədi və fikrinə də hörmət edirik. Çünki zaten Cavid Hüseynov oynadır. Cavid Hüseynov bəzən legioner seçimində səhvlər eləyə bilmək şansı var. O üzərində də işləsə, belə amma oynatdığı futbol yenə deyirəm, darıxdırıcı futbol deyil Cavid müəllimin. Yəni 90 dəqiqə oturum müdafiədə. Bir top buraxaram. Allah qismət eləsə də qabaqda uşaqlar nəsə eləyib bir top vurarlar teması ilə. Yəni mövzusuna futbol oynadmır, maraqlı futbol oynadır. Yenə deyirəm Araz Naxçıvanın bir dənə mənfisi varsa, o da öz stadionunun bu illər ərzində hələ də olmamaqdır. Yenə deyirəm orada özlərindən də bəlkə də asılı olmayan bəlkə səbəblər var. Yox, özlərindən asılı deyil. Yəni əfsuslar olsun ki və yenə deyirəm də Naxçıvana futbol getməlidir. Möhtəşəm bir çempionat izləyə bilər. Yəni bu il olmadı. Gələn Allah qoysa, əgər Səbail də Qubanı təmsil etsə, bura gəlsə, inanıram ki, Səbail. Yəni Səbailin gəlməz. Səbail barəsində nə deyə bilərsən son olaraq? Səbail barəsində elədiyi transferləri gördüm. Mən əslində onların aldığı hücumçu var ha. Açıq olaraq onu Kəpəzə təklif eləmişdim. Düdolanjda oynayırdı. Ha, dediyin oyuncu. Bəli, onu Sabahlı aldı. Hətta agenti mənə döndü ki, agenti deyəndə ki, bir adam döndü ki, yəni göndərəm bəs üçün. Mən sənə dedim, qardaş, mən bunu Premyer Liqaya göndərmişəm. Kəpəz bəyənməyib, canları sağ olsun. Mən bu futbolçunun 1-ci divizionda alacaq bir klubun olduğuna inanmırdım. Sabahlı alıblar. Maşallah deyirəm. Baş məşqçi Elnur müəllimdir. Doğrudan onun oynatdığı futbolu bəyənirəm. Çünki Elnur Abdullayev keçən il həm Şaxtaqla 2-ci liqadan 1-ci liqaya qalxdı. O da topla oynamağı sevən məşqçidir və Şaxtaq o çətinliklə Rahid müəllim danışırdı Əmir Quliyev. O çətinliklərlə ikinci dövrədə ən çox xal toplayan komanda oldu. Bəli. Çünki o çətinliklər atladılar, sponsorlar gəldi, biraz futbolçular aldılar. Elnur müəllimin oynatdığı futbolu bəyənirəm. Yəni bütün komandalarımız uğurlar. Səbail transferlər eləyiblər. Azərbaycanın birinci divizyon səviyyəsindən də əlavə keçən Elton Turabov, Vüsal Məsimov, elə Bahadır var orada. Yəni bu transferlər onu göstərir, hədəf Premyer Liqa. Amma bir şey var, Edson, bir dənə incə məqam var. Birinci liqa çox gərgin olacaq. Bir dənə incə məqam var. Premyer Liqadan birinci liqanın futbolunu sən asan futbol bilməyək. Orada yəni orada müdafiə fazasından keçidə də ehtiyac yoxdur. Orada topu göndərirsən qabağa. Orada Allah kimə yetirdi. Məsələn Rəhman Hacıyev Azərbaycan futbolunda texnikası. Rəhman Hacıyev gəldi Sabahlıda 6 ay futbol oynayamadı. Niyə? Çünki birinci divizyon tamam indi bir şey var. Məmməd ağa vur qabağa, qabaqda da iş gör. Bəli, yəni indi ona görə də sən Sabahlı olaraq almısan, yaxşı eləmisən. Keçən mövsümdə Sabahlı almışdı. Elvin müəllim idi, Elvin Məmmədov. Fikir ver, yəni futbolçular Premyer oynayamırlar. Çünki sən orada texnika futbolunu göstərə bilməzsən. Sən sabah üçün atıram Şamaxı Olimpiya kompleksində
Onun qazonunda. Yəni biraz getdiyin Ümumiyyətlə, yerdə getdin hansısa bir rayonda. bəli, yəni getdiyin yerdə çuxurun içinə düşə bilərsən. Yəni Bəli, futbolçu bəli. yox oldu, 10 nəfər qaldı. Yəni belə incə məqamlar var birinci divizionda. Yəni sən texnika, yəni sən çox rahat olmamalısan ki, texnikalı futbolçuların var. Sürətli oynayacağam. Bəli, bəli. Qazon şey belə deyək, sulu deyil. Maç öncəsi suluyasan, eləyəsən. Yəni birinci divizionda dediyim kimi Onun ayrı qanunları var. oranın birinci divizionu ayrı qanunları var. Bəli. Məsəl üçün amma favoritləri də var. Sabahilli, Karvan Sirli qutudur. Allah qoysa bu il qalxsalar, oralara çox böyük məsləhətim var ki, yəni mənim fikrimdə, yəni mən pis məsləhətlər də vermirəm. Yenə də əgər qalxsalar o kəmiyi sındırmasınlar, o futbol haqqı deyilən bir şey var. Moyikdir. Bir də Şahdağ Qusar. Bir də Şahdağ Qusar, Füzuli müəllimin amili varsa orada. Orada Və mən bir israr söz var. deyim, Şahdağın özündə belə bu saat danışırıq da, görürsən də o münasibəti. Möhtəşəm baş məşqçidən tutmuş, bütün orada işləyən əməkdaşlar da, menecerlərdən tutmuş. Hamısının konsentrasiyası Şahdağdadır və çox mədəni insanlardır. Bəli, bəli. Yəni insan onlarla danışanda, futbolçu mübadiləsi aparanda həzz alır. Onlara da uğurlar. Yəni bu 4 komanda bu il amansız mübarizə gedəcək. Yenə deyirəm, sırf transferlərə görə deyirəm. Əgər sırf transferləri nəzərə alırsa, Səbail favoritdir. Amma sırf baş məşqçini nəzərə alırsa, yəni Füzuli müəllimin fizik baxımından hansı bir baş məşqçi olduğunu, O dəhşət fiziki yükləmələr onda. Füzuli müəllim dəhşət bir baş Bəli, məşqçidir. bəli, Yəni bəli. ona görə də birinci divizionda Səbaili əgər yenə deyirəm, maddiyyat, transferlər, Füzuli müəllimi isə baş məşqçi timsalında favorit görürəm. Bəli. Uğurlu qalanların hamısı uğurlar. Uğurlar diləyirik. Əziz dostlar, hələ ki deyəcəklərimiz, yəni Premyer Liqa startından sonra deyəcəklərimiz bu qədər. İndi həftə sonuna doğru da təmsilçilərimizin Avrokubok maçları ilə bağlı müəyyən dəyərləndirmələr aparacağıq inşallah. Odur ki, bizim YouTube kanalımızı izləyin, abunə olun, videoları bəyənin, paylaşın ki, daha geniş auditoriyaya gedib çata bilsin. İlkin təşəkkürümü bildirirəm. təşəkkür Çox sağ edirəm. ol. İnşallah görüşmək ümidi ilə. Allah qismət eləsin. Hələlik deyirik. Sağ ol. Sağ ol.